hanımlar ve beyler. Bu programda göreceğiniz hamsi gerçeğiydi. Bütün oyananlar karşılayın. Fira gelir. Sabahınız xeyir bütün oyananlar, hər kəsin sabahları xeyri açılsın. Bax, bu şənbə səhərdə sizinlə bərabər 26 noyabr tarixini yaşayırıq və bugün tarixə Ümumdünya İnformasiya Texnologiyaları günü kimi qeydə alınıb. Bax, bu günü rəsmi olaraq 1994-cü ildə UNESCO tərəfindən rəsmi qeydə alınıb və elə bugündən etibarən informasiya texnologiyaları sayəsində çalışan bütün insanların peşə bayramı günü kimi qeyd olunur. Bax, elə biz özümüz də televiziya, media işçiləri, informasiya ötürücüsü funksiyasını yerinə yetirdiyimiz üçün bu günü də bilavasitə ilə özümüzə də şamil edə bilərik. Elə bu günümüz mübarəkdir deyə günümüzə artıq start verək. Bütün oyananların sabahı xeyri açılsın. Oyanmışsınızsa, bizimləsinizsə, o zaman sizə pozitiv bir gün arzu etmək istəyirik ki, əyləncəli bir gün dəqiqədə arzu etmək istəyirik. Amma bunun üçün yəqin ki, sizi maraqlandıracaq ki, görürsən, bugün Oyan Azərbaycan sizə nələri təqdim edəcək, kimlərdən danışacaq, kimləri sizə göstərəcək və ən əsası kimlər bizim tapmacamıza tuş gələcək, bilmək istəyirsiniz. O zaman qısa bir anonsumuzu izləyirik. Daha sonra yenidən Oyan Azərbaycanın studiyasında bərabərik. Kənanla səhər idmanı edin. Rəqsi də unutmayın. Hətta qılınc da oynada bilərsiniz. Döyüşə tam hazırım. Əgər bu zaman aclıq sizə güc gəldisə, bugün ingilis mətbəxini kəşf edək. Paltarlarınızı dərzimiz hazırlayacaq. Bax, mən buradan sənin yanına geyinib gələcəm. Ayaqqabını da birlikdə seçəcəyik. Bilirsiniz, bu qış hansı ayaqqabılar dəbdədir. Hazırsınız? O zaman yollandıq işə. İşin çətinliyi də olacaq, yaxşı gün də olacaq, pis gün də olacaq. Yaxşı sənətkarın da hər bir vaxt elə kişi də olur, çörəyi də olur. Əgər işiniz yoxdursa, eyb etməz. Müxtəlif rayonlar üzrə iş vakansiyaları haqqında məlumat əldə etmək istəyirsinizsə, o zaman bizim qaynar xətlərlə əlaqə saxlaya bilərsiniz. Bu qaynarlığa Əbdülxalidlə Sevda Yəhiyyəyeva fərqli rənglər qatacaq. Yetər ki, Oyan Azərbaycan. Və eyni zamanda nəzərinizi çatdırmaq istəyirəm ki, verilişimizin ikinci saatında artıq sizin də diqqətinizi cəlb edən bir mövzu haqqında ətrafı danışacaq ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Mərkəzinin Nizami Rayon Məşğulluq Xidmətinin əməkdaşı, yəni rəhbəri bizimlə bərabər olacaq ki, İlqar Müəllim Şixəliyev, bax, Nizami rayonu üzrə hər hansı bir vakant iş yeri ilə bağlı, ümumiyyətlə, Nizami rayonu üzrə məşğulluqla bağlı suallarınız varsa, elə indidən zəng edib qeydiyyatdan keçməyinizi sizə tövsiyə edirik ki, irəli dəqiqələrdə sizi efirimizə qoşa bilək və əgər hansısa bir həkimimizə sualınız varsa, o zaman bugün də Medero Hospital psixoterapevti Sevinç xanımı bizim üçün göndərim ki, bax, sizin də maraqlandıran mövzu ətrafında danışacaq. Müğənni qonaqlarımız da öz yerində. Bugün Əbdülxalik canlı ifa ilə sizi feyziyab edəcək. Sevda Yəhiyyəyevə isə buna bir özəllik, bir rəng qatacaq. Amma istəyirəm efiri başlayar başlamaz təşəkkürlərimi deyim. Xüsusilə təşəkkürümü saç və makyajıma görə bugün xüsusi təşəkkürlərimi bildirəcəm. Stiliz Qız xanıma ki, bax, bugün təkcə məni deyil, eyni zamanda bütün Oyan Azərbaycan heyətini, xanımlarını bəziyərə sizin qarşınıza çıxarır. Qız xanım təkcə efirə deyil, ümumiyyətlə, mənim elə adi həyatımda da mənimlə bərabərdir ki, həm makyajımı, həm saçımı yalnız və yalnız o ustama etibar edirəm. Çünki ustamın əlləri sözün əsl mənasında qızıldandır və hər kimi makyaj edirsə, o simaya mütləq olaraq bir dəyişiklik etmiş olur ki, bax, xanımlar bəzən özləri deyir ki, özümüzü tanımırıq. Çünki xanım onsuz da gözəldir, amma gözəlliyə rəng qatmaq üçün peşəkara müraciət etmək isə tam yerinə düşmüş olur ki, bax, bu zaman usta qız xanım sizə köməkçi ola biləcək. Hal-hazırda xüsusi möhtəşəm indirimləri var ki, saç baxımı ilə bağlı, bax, siz müraciət edə bilərsiniz ki, artıq 2 həftə ard-arda olaraq saçımı baxıma orada sırf qız xanıma müraciət etmişəm ki, inşallah 5 seansdan sonra saçım daha təravətli olacaq ki, sizləri də dəvət edirəm ki, 50%-dən çox indirim var ki, siz də yararlanmış olasınız. Və geyinmə gəlincə isə əlbəttə mən Kokoya təşəkkür edəcəm. Bu özəl rəngləri və məxmər paltarları mən çox sevdim.
sevdim. Hal-hazırda dəbdə olan məxmərdir ki, 2016-nın sonunda artıq dəb halını alıb ki, bax, məxmərin bütün rənglərini, bütün dəbdə olan qısa, uzun, belə deyək də, önlük geyimlərini yalnız və yalnız Koko'dan seçə bilərsiniz ki, Koko Nizami Kinoteatrından üzü aşağı bulvara gedən istiqamətində yolun sol tərəfində yerləşir. Gözəl bir qırmızı mağazadır ki, daxil olun. Bu arada yeni kolleksiya artıq gəlib. Bax, yeni kolleksiyada gözəl indirimlər var. İstifadə etməyin tam zamanıdır. Aksesuarlarıma gəlincə isə xüsusi təşəkkürlərim Pink-ədir. Pink aksesuarı isə, çünki xanımların ən özəl aksesuar seçimi yalnız və yalnız Pink olsun deyəcəm. Hər istədiyiniz geyimə, rəngə uyğun olaraq aksesuarlar var ki, sizin tam vücudunuzu tamlaşdırmış olacaq. Ayaqqablara gəlincə isə mən həmişə olduğu kimi Afqodan geyinirəm. Sözün əsl mənasında mən Afqonu çox sevirəm. Hər bir rəngə, hər bir dəbə uyğun Afqoda bütün ayaqqablar var və hal-hazırda köhnə kolleksiyada indirimlər var. Qış gəlib, qışla qədər olaraq artıq yeni kolleksiyalarda təşrif buyurub ki, bax, o kolleksiyalardan da yararlanmağa sizi dəvət edirik ki, gəlin və yeni ayaqqabları elə siz də geyinərək rahat da istifadə edə bilərsiniz. Efirimizin irəliləyən dəqiqələrində dostlarımız çox olacaq. Hər birinə təşəkkürümü bildirəcəm. Xüsusilə istəyirəm Vüqar müəllimə təşəkkürümü bildirim ki, bizim informasiya dəstəkçimizdir. Trendaz, Millaz və Deyaz saytlarıdır ki, hər şənbə bazar bizimlə bərabər olmaq şərtilə həftə içi öz saytlarında bizim veriliş haqqında ən xırda detalları da belə yayımlayırlar ki, buna görə təşəkkürlər. Və əlbəttə ki, bu informasiya dəstəkçimizə məlumatı ötürməklə bahəm foto şəkillərə də təşəkkürümüzü bildirməliyik ki, bu zaman Baku Pik saytının əməkdaşları hər şənbə səhəri və bazarı bizimlə bərabər açırlar, özəl şəkillərimizi lentə alırlar və əlbəttə sizlərin diqqətinə çatdırmış olur ki, buna görə Baku Pikin əməkdaşlarının hər birinə təşəkkürümüzü bildirmək möhkəm ol. Və əlbəttə elə verilişimizin ən ləziz təamıdır ki, ən maraqlı vaxtıdır ki, səhərə açdıq idmanla açmalıyıq ki, bu zaman Kənan bizə yardımcı olacaq. Keçik studiyamıza ki, Kənan artıq məni gözləyir. Kənan, xoş gəlib, səfa gətirmişsən. Vaz, xeyir olsun, xoş gördüm. Necəsən? Buyur. Buyur. Gəlmişsən, çox sevinirəm ki, mənimlə bərabərsən və bu günlər bilirsən də informasiya, ümum dünya informasiya günüdür. Bu baxımdan məminəm ki, sən bizi təbrik etməlisən, çünki ən azı biz də informasiya ötürücüləri işini həyata keçirmiş oluruq. Təbrik eləməyənə təbrik edirəm, amma belə baxıram, sizdə elə açan oldu bayramdır, dünən, bugünləri. Bugünü bilirəm, dünən nə bayramıydı, anlamadım. Necə dünənki bayramdan sən olasan xəbərin olmayan. Xəbərim yoxdur, yəqin informasiyadan geri qalmışam. Yox, informasiya ümumiyyətlə bir kənara, bu xanımların belə deyim, ən gözlədiyi, ən sevdiyi bir bayramdır. Black Friday deyirlər ona, Qara Cümə günü. Mən başa düşürsən, qadınları sataşırsan, yoxsa necə anlamadım mən? Yox, həqiqətən də düzünü deyirəm, mən tam ciddiyəm. Black Friday ildə bir dəfə keçirilir Amerikada. Demək, bu Qara Cümə günü bütün brend olan əşyalar, geyimlər və s. məsəl üçün satılan mallar 80% indirimlə başlayır satılmağa ümumi Amerikada. Və bu tək Amerikada qeyd edilmir, ümumi dünyada ona görə qeyd edilir ki, bunu sırf canlı alış-veriş yox, internet vasitəsi ilə də etdiyiniz alış-verişlər, yəni xaricdən, Amerikadan 80% indirimə düşür. Ona görə də bütün millət, belə deyim də, axınır onlayn alış-verişə və sən... Şəkillərdə də elə görürəm, deyəcəkdim ki, nə paxıl adamsan sən, olmazdı ki, sən bunu mənə bir gün qabaq deyəsən, indi yox, yəni indi artıq günü deyil onun. Bir gün qabaq nəm sən yadıma düşmədən özümün başı qarışmışdı elə şöping, amma narahat olma, sən üçün keçən efir dedin, sən qantellərin ağırdı, mənə yüngülü ver. Qəşən bir brend qantellər zakaz verdim sənə, sipariş elədim. Elə sən xoşladığın belə fiyalət rəngdə. Nə eləməyəm mən qantəliyi? Vaxtında bilsəydim, özüm gedərdim, bir dolab geyim alardım özümə, özdə 80%-lə. Və geyimindən çox geyimim var, bəsdir, gözün doysun. Narahat olma, qantellər tezliyicə gələcək. Hansısa bir geyimi və uyğun onları əlində daşıyarsın. Yaxşı fikirdir bu arada. Bəlkə bu sənə motivasiya eləyər məşq eləməyə. Elə motivasiyadan danışmışkən, məncə bu gün məşqini başlaya bilərik. Bu günləri keçən efirlərdə ayaq hərəkətləri göstərmişdim, çiyin hərəkətləri və s. Ev şəraitində olduğumuz üçün bizim idmanımız. Bu günləri sıf qola 3 dənə hərəkət göstərəcəm. Sabahki efirimizdə də hazırlayacam çiyin üçün bir neçə tezə hərəkətlər göstərəcəm. Sıf qola hərəkət göstərəcəm və ardıcılığı əsasən fikir verin, tamaşaçıların yadında qalsın ki, hansı ardıcılıqla bunu işləmək. Yəni, göstərdiyimi ümumi götürüb oradan-buradan yox, sıf mən göstərdiyimi ardıcılıqla etmək lazımdır. İlk növbədə bu hərəkəti artıq bir dəfə göstərmişdim efirimizdə. Oturan yerdə
qolları məşqi və mən nəzərə yetirim ki, indi biz etmiriksə, o demək deyil. Hər, məsəl üçün, idmandan öncə və ümumiyyətlə qol məşqindən də öncə isinmə hərəkətləri mütləqdir. Qolumuzu açın, bədənimizi ümumi isidin, oynaqları belə deyək də, hərəkətlə isidin, sonra başlayın idmanı. Aha. Qollarımız yanımızda durur, belimiz düz, sinəmiz öndə. Və bu cür hərəkətlə qollarımızı tam düzünə qaldırırıq, yavaş-yavaş bıraxırıq önümüzə. Qaldıranda biraz sürət verə bilərik, çünki çəkimiz ola bilsin ağır olduğundan biz onu yavaş-yavaş eləsək, belə deyək də güc itkisi gedəcək və tam təmiz işləyə bilməyəcək. Ona görə qaldırırıq, amma bıraxanda artıq belə deyək də ağırlığı özümüz təmizləyə bilirik deyənə yavaş-yavaş bıraxırıq ki, bacardığımız qədər maksimal həddə qanı doldura bilək əzələyə. Və bunu nə cür işləyəcək? Bunu adətən biz, mən hər dəfə deyirəm, set arası 35-40 saniyə istirahət edin. Bunu eləyirik belə. 15 dəfə işləyirik. Yenə də qan tellərimizin ağırlığından irəli gəlir. Ola bilsin, kimdəsə, məsəl üçün, 3 kiloluq deyil, daha ağır qan teldir. 15 dəfə getmirsə, alınmırsa, 10 dəfə, ya 8 dəfə, 11 dəfə. Məsləhətdir yüngül qan tellərdən başlamaq. 15 dəfə bizim halımızda, biz 15 dəfə edirik. Buyurun yerə, haradasa 15 saniyə sayırıq. 15 saniyə keçəndən sonra qol tam bərpalaşmamış, yenidən götürürük qan telləri. Davam edirik. Bu dəfə ola bilsin ki, bizdə 15 dəfə getməsə, edirik haradasa 12 dəfə. Bunu edəndən sonra 12 saniyə, yenidən qoyuruq, artıq sayırıq 15 saniyə yox, 10 saniyə istirahət edirik. Yəni, daha da saniyəni azaldırıq. Və qan əzələyə dolduqca, belə deyək də, oradan əzələdən tam axın olmadıqdan, əzələ tam bərpalaşmadan pump vəziyyəti yaranır və biz get-gedə daha da belə deyək, intensiv əzələni doldururuq. 10 saniyə istirahətdən sonra yenidən götürürük. Ola bilsin ki, 3-cü setdə artıq, məsələn, 12 dəfə getmədi. Lap az. Getdi 10 say, məsəl üçün, və yaxud da 8 say. Çalışın, ən azı 8 say edin. Çünki əzələnin inkişafı üçün, belə deyək də, ən az sayımız 6-7 say olmalıdır və səlis, təmiz, sərbəst texnika ilə bunu işləməliyiz. Bunu işləyəndən sonra 3 set bu cür, demək, birinci set arasında 15 saniyə, ikinci set arasında 10 saniyə istirahət. Bunu işləyəndən sonra artıq bu bizim bir ümumi setimiz sayılır. Biz istirahət edirik 1 dəqiqə və yaxud da dəqiqə yarım və yenidən bunu təkrar edirik. O, həmin bu 3 ardıcılığı. 3 ardıcılığı bitirəndən sonra yenə də 1 dəqiqə, 2 dəqiqə istirahət edirik və yenə təkrar edirik. Ümumi olur 3 set, hansı ki, o 3 setin hərəsi də 3 setdən bərabər. İbarət olur. Yəni, bu gigant belə deyək də bitsipslər üçün yaxşı bir dolma hərəkədir. Ona görə də birinci biz bundan başlayırıq ki, bitsipslər... Keçib bəylər üçün deyir, xanımlar üçün də yararlıdır. Bəli, yararlıdır. Yəni, bir çox xanımlar, məsəl üçün, yanıma tələbələrimdən də bir çoxlar, məsəl, tezə gələndə zala, məşq eləməyə başlayanda, mən onlara qol hərəkəti verəndə, deyilər, biz istəmirik qollarımız kişi qolu kimi şişsin. Qollarımız kişi qolu, yəni bir məşqlə, bir neçə məşqlə şişməyəcək. Sadəcə olaraq formaya gələcək. Qolunuzda güc yaranacaq ki, çünki idman zalında cürbəcür trenajorlar, bloklar var ki, qolda ən azından biraz güc olmalıdır ki, sən onları istifadə edə bilərsən. Və məşqə gəlmək tək o demək deyil ki, bir əzələni ancaq işləmək, mənə ayaq lazımdırsa, mən ayağı. Ümumi bədəni hər zaman işlədməlisən. Sadəcə olaraq haran zəifdirsə, ora daha çox aksent verə bilər xanımlar. Bəylərə isə mən həmişə məsləhət görürəm ki, ümumi bədəni lazımı qədər, belə deyək də, formaya salmaq lazım. Yəni, bir əzələdən tutub onu çox işlədməyə ehtiyacı yoxdur. Həftədə bir dəfə bir əzələ işləməyiz, hər əzələyə 6 gün istirahət düşür bir həftə ərzində, onun bərpalaşmasına kömək edir. Və əzələ, ümumiyyətlə, bir çoxları səhv bir düşüncəsi var ki, əzələ biz nə qədər çox onu işlədir, o qədər də böyüyür. Məşq zamanı əzələ böyümür, o sadəcə işləyir. Əzələ yuxu zamanı başlayır. Aha, yuxu zamanı başlayır inkişaf eləməyə və siz ümumi günümüzdən yediyimiz qida ilə yuxu zamanı təbii, belə deyək də, inkişaf hormonu canlanır, oyanır orqanizmdə və əzələ böyüməyə başlayır. Yəni, əzələ istirahət zamanı başlayır böyüməyə. Hətta, baba, mən o məlumatı bilmirəm, onu bir çox adamlar bilmir, yəni başı çıxan atırır. O zaman az yatanda belə çıxır sözündən. Yox, əksinə çox yatmaq lazımdır ki, əzələ inkişaf böyəsin. Normalda, idealda 8 saat insan gün ərzində yuxu almalıdır. Nəsə, çox uzatmayaq. Bunu qutarandan sonra, bu 3 seti, artıq bir 2-3 dəqiqə yenə istirahət edirik. Keçirik bu hərəkətə. Kickback önə deyirəm mən buna. Rusça malatok deyirlər bu çəkici. Yəni, bəlkə daha da çəkicə bənziyir bu cür hərəkət.
Belimizi düz saxlayırıq. Mən yandan göstərirəm ki, fikir versinlər tamaşaçılar. Belimizi düz saxlayırıq, əllərimiz tam yanda. Qaldırarkən qaldırırıq çiyin səviyyəsinə qədər, amma dirsəyimizi qabağa arxaya oynatmırıq. Dirsək ölü vəziyyətdə qalır burada. Və yenidən salırıq. Burada da həmin texnika ilə qaldırırıq, yavaş-yavaş salırıq. Qaldırırıq, yavaş-yavaş salırıq. Və öndən göstərəcəm. Bunu bayaqki kimi işləmirik. Bunu işləyirik haradasa ümumi 3 set 15-15 saniyə. İstirahət etmədən? Yox, istirahət edirik aralarında haradasa 40-45 saniyə. Saniyə. 15 dəfə işləyirik, 40-45 saniyə istirahət, yenə də 15 dəfə işləyirik, 40-45 saniyə istirahət. Və sonuncu hərəkəti göstərəcəm. Mən keçən səfər bir neçə efir bundan qabaq oturan yerdə bu cür bir hərəkət göstərmişdim, yadındadırsa. O daha hasandı idi. Get-gedə çətinləşdiririk. Ayaq üstdə bitsipsin pik nöqtəsinə işləyir bu əzələ. Hətta biceps pik də deyirlər ona el arasında bu fəndə. Dizlərimizi bükürük, belimizi düz saxlayırıq, əlimizi buraxırıq tam ortamıza. Dirsəyi oynatmamaq şərti ilə, yəni yana sağa-sola aparmırıq. Ancaq düz istiqamətdə qalır və bu cür qolumuzu önümüzə qaldırırıq və bu cür də buraxırıq. Fikir verin ki, dirsəyim olduğu kimi eyni nöqtədə qalır və tərpənmir. Yəni, bu cür hərəkətlər eləmirəm. Yalnız düzünə. Haradasa 12 say işləsə, artıq çünki üçüncü çalışmamızda qollar olduqca dolacaq. İlk çalışmada belə dolacaq. İkincidə biz onu daha da əzələni tam ölmüş bir vəziyyətə çatdıracaq. Ona görə bu üçüncü artıq biraz çətin gedə bilər. Və əzələ dolduqca bir çoxlarında bu tam bu cür texnika ilə alınmır və başlayır yarıya kimi qalxmağa, qol şişdiyicə. Ona görə qorxusu yoxdur. Siz məqsədiniz qoymuşsunuzsa 12 saat, məsələn, ona kimi siz düz eləmişsinizsə, bu ikisi axır yarıya kimi gəlirsə, davam edin onu. Bu da təşəkkür edirəm. Bəli, maraqlıydı. Çox təşəkkür edirəm sənə, Kənan. İnşallah gəl. Çox oldu diskussiyamız. İnşallah gəl, sabahları yenidən görüşəcəyik. İnşallah. Sabahları inşallah çiyinlə birlikdə. Bugünlə bizimlə bərabər Azərbaycan Bodybuilding Federasiyasının Best Gym İdman Klubunun məşqçisi Kənan Cəlilov idi. Kənan, sənə təşəkkür edirəm. İnşallah sabahları görüşərik. Bəli, biz isə efirimizi davam elətdiririk və əlbəttə davam elətdirə-elətdirməz nəzərinizə çatdırmaq istəyirəm ki, bu günləri bizim özəl qonaqlarımız olacaq ki, elə efirimizin saat 9 tamamında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Mərkəzinin Nizami Rayon Məşğulluq Mərkəzinin rəhbəri İlqar müəllim bizimlə bərabər olacaq ki, ona suallarınızı elə indidən ünvanlamaq üçün bizim qaynar xəttimizə zəng edə bilərsiniz. Və əlbəttə ki, Mədər Hospitalın direktoru psixoterapiyyə Sevinç xanım da bizimlə bərabər olacaq ki, əminəm ki, maraqlı olacaq. Amma artıq qızlarımız hazırdırsa, o zaman keçəyirəksimizə. Hazır olun. Elə hal-hazırda Zirvə Yaradıcılıq Mərkəzinin körpə balaları bizim üçün özəl bir rəqs hazırlayacaqlar. Körpə deməzdim, çünki böyükləri də var. O zaman rəqsi izləyirik, daha sonra yenidən bərabər. Bəli, buyurun qızlar. Yeah.
Təşəkkürümü bildirəm quzular, çox sağ olun və qeyd etmək istəyirəm ki, bu günləri bizimlə bərabər, bax bu bizim balalarımız, Zirvə Yaradıcılıq Mərkəzinin balaları idi və eyni zamanda bədii rəhbər Natella Kərimovaya təşəkkürümüzü bildirmək istəyirik ki, artıq bundan sonra hər şənbə və bazar səhəri onlar bizimlə bərabər açacaqlar. Çox sağ olun qızlar, təşəkkürlər. İndi isə efirimizin ən ləziz təamı. Kim gəlir? Bilmək istəyirsiniz? Gülnarda Bişdir. Gəl Gülnar, gəl. Səni böyük məmnuniyyətlə gözləyirəm hər səhər, hər şənbə və bazar səhəri. Sabahın xeyir, Fira. Sabahın xeyir. Xoş gəlib, səfa gətirmişsən. Çox sağ ol, Fira. Fira, səndən bir söz soruşum. Sən solaxay deyilsən, təsadüfən. Yox, solaxay deyiləm, amma yəni bunun bizim məsələyə nə aidiyyəti var? Mən belə bir məlumat öyrənmişəm ki, sən də məsolaxaylar yeməyi çeynəyərkən sol tərəfdən çeynəyir, amma sağ tərəfdən yazanlar isə sağ tərəfdən. İndi gəl yoxlayaq görək, sən mənim bu İngiltərə mətbəxindən hazırladığım ləziz yeməyi hansı tərəfdən çeynəyəcəksən? Baxaq görək. Valla, sən deyim ki, həm sağda çeynirəm, həm solda çeynirəm. İndi bilmədim mən hansınlanam, kimə aidəm. Yəni, bunun indi bilmirəm nə dərəcədə maraqlı olacaq, amma... Amma istəyirsən onda gəl sujetə baxaq görək, heç olmasa baxaq görək bu yeməyi necə hazırlamışam. Amma sənin sağ və yaxud da solaxay olduğunu bilmədim. Mən sağam. Solaxay deyiləm, sağ əlinəm, amma iki tərəfdə də yeyirəm, bilmirəm indi. Birlikdə baxaq görək ki, bu özəl mətbəx hansı mətbəxdir? İngiltərə mətbəxi. Gəlin görə İngiltərə mətbəxinin ləziz təamlarını Gülnar necə bişirir. İngilis mətbəxi bir İtalyan, İspan və bir Fransız mətbəxi qədər zəngin və idealı olmaya bilər. Ancaq ingilislərin bir səhər yeməyi var ki, əsl ziyafətdir və onlar günün istənilən saatı səhər yeməyi yiyə bilirlər. Bəs düşünəcəksiniz ki, ingilislərin başqa yeməkləri yoxdur, elə isə gəlin bugün İngilis mətbəxini kəşf edək. Biz hazırıq və bugün biz az öncə qeyd etdiyim kimi İngilis mətbəxindən Beef Soling, yəni Azərbaycan dilində can ətin bastırması. Aha, can əti bastırması hazırlayacaq və bugünkü ustam isə Əli Heydər Almaszadədir. Başlayaq. Öncə baxaq görək, bu yemək hazırlamaq üçün biz nələrdən istifadə edəcək? Bizə lazım olanlar rəngli bibər, pomidor, soğan, heyva, əncil, qoz, sarımsaq, sparcu və pomidor sosu. Can ətini iki hissəyə böləcəyik, alt və üst hissəsi və onu döyəcəyik. Usta, bəs bu yeməyin əsas özəlliyi nədir? Bu yeməyin əsas özəlliyi ondadır ki, tərəvəzlərin ətin içində olmağı ilə tərəvəzlərin dadı ətə çıxır. Yəni qarışır dadlar. Bəli. Soğanı hiç yemirəm, çünki yəqin səbəbini bilirsiniz. Gözəl. Bəli. Soğanı doğradıq, qozu doğradıq, biberlərimizi də doğradıq. İndi? Qaldı sarımsaq, amma ondan qabaq biz başlayacaq soğanı qızarma, dalacaq biberləri. Və zeytinyağını. Zeytinyağını. Yağı doya qızsa. Aha. Pomidordan az istifadə edirik, çünki bizim pomidor sosumuz var. Biz ondan da əlavə edəcəyik bizim yeməyə. Bir qaşıq pomidor sosumuzu əlavə edirik. Burada biber var və ədviyyatlar. Yəni, məhdi formasında usta bunu düzəltdi. İndi bunu... Və üzərinə zeytin yardım. Və onu qrildə qoyacaq, qızarmağa. Mənə çox maraqlıdır ki, siz əncir, heyvayla
Ne yiyeceksiniz? Heyvan koyruk kırağı, indi keçiri sparjı, el arasında kuş konmaz deyirlər buna. Kuş konmaz? Bəli. Qorxulu olduğuna görə buna kuş konmaz deyirlər. Bunu önceden zeytinli ve sarımsağlı yağın içine koymuşsunuz. Bəli, ben razımadım. Neçə gün kalmış bunun içinde? Olur, xüsusi yağ. Əli Heydər ustanın hazırladığı xüsusi yağ. Deməli, qara peso, tereyağı ve zeytinyağı. Gəlməliyik, qara deyil. Bax, eğer sizin evde xüsusi yağdan yoksa, ve bu yemeği hazırlamak size çetin gelirse, bence hiç evde hazırlamak da lazım değil. Çünkü gelirsiniz Buğda Restoranı ve Ali Heydar Usta sizin için 10 dakika ərzində bu yemeği hazırlayacak. Like the legend of the Phoenix, all ends with beginnings. What keeps the planet spinning? The force from the beginning. Yeməyin dadı da önəmlidir, amma görünüşü onu dadını daha da tamamlayır. Çünki görünüş həm iştah açır, həm də insanın bunu yeməyə, belə deyim, ürəyi gəlməz. Bilmirəm bunu necə yiyəcəm, amma yiyib dadına baxmalıyam. Çox sağ olun, təşəkkür edirəm. Yadımdan çıxıb, Fira. Düzün desem bunun hamısını yemişəm. Bitəndən sonra Fira yadıma düşdü. Aşbazıma deyəcəm, yenidən Fira üçün hazırlasın. Ay Gülnar, ay Gülnar. Məni unutmaq olar. Reklamı unutmamısınız ki? Gülnar məni unutsa da, mən reklamı heç vaxt unutmaram. Çünki dəyərli dostlarımızın təqdimatının vaxtıdır. Bəli, elə başlayacağım Madera Hospitalımızdan, dəyərli dostumuzdan ki, sağlamınızı bir mənalı olaraq sizə tövsiyə edəcəm ki, dəyərli dostumuz Madera Hospitala etibar edəsiniz. Çünki Madera Hospitalına dekabr ayının 8-i, 9-u və 10-u tarixlərində Türkiyədən dəvət olunmuş virtual ortoped, travmatoloq, doktor Oğuz Karaminoğulları tərəfindən yeni başlamış və gecikmiş skalioz əməliyyatlarının müayinə və eyni zamanda müalicəsi həyata keçiriləcək ki, o cümlədən endoskopik yolla onurğa yırtıqlarının əməliyyatları, bu çanaq və diz oynaqların endoprotezləşdirilməsi və alqoloq doktor İsmail Gökhan tərəfindən bütün baş, boyun, çiyin, bel yırtıqlarının ağrılarının radiofrekansın lazer cihazı vasitəsilə ağrıların dayandırılması həyata keçiriləcək ki, bax bunun üçün əgər hələ də skaliozdan əziyyət çəkirsinizsə, dəyərli valideynlər evladlarınızı dekabrın 8-i, 9-u və 10-u tarixində Türkiyədən dəvət olunmuş həkimlərimizin qəbuluna yazdırmaq üçün elə indidən qeydiyyatdan keçməyin tam zamanıdır. Türkiyədən dəvət olunmuş vertebroloq, ortoped, travmatoloq, professor Oğuz Karaminoğulları tərəfindən bütün növ onurğa əlilikləri, but, çanaq və diz oynaqlarının endoprotezləşdirilməsi və alqoloji doktor İsmail Gökhar tərəfindən kəskin və xroniki baş, boyun, bel ağrılarının radiofrekans vasitəsilə müalicəsini həyata keçirir. Medera, tibbdə yeni era. Və əlbəttə ki, dəyərli dostumuz Saloğlu artıq 16 ildir ki, Azərbaycanda fəaliyyət göstərir və fəaliyyət göstərdiyi müddət ərzində bir çox kampaniyalara start verib ki, elə bir kampaniya var idi ki, artıq neçə ayda davam edir və hələ də davam edir sizlər üçün, çünki alıcılarını daim sevindirməyə çalışır dəyərli dostumuz Saloğlu. Belə ki, iki mebel dəstini, həm yataq otağını, həm qonaq otağını, ikisini bir arada siz yalnız 1037 azəyinə əlbəttə ki, Saloğludan əldə edə bilərsiniz. Bunun üçün əlaqə nömrəmiz ulduz 1441-dir ki, zəng edin, evinizə ən yaxın olan Saloğlunun ünvanını təsbit edərək yollanın dəyərli dostumuzun məkanına ki, bu özəllikdən siz də istifadə etmiş olasınız və eyni zamanda bütün mallara 70%-ə qədər endirim var. Bax, deyin, biləsiniz.
Və əlbəttə ki, Teodor Aleksandr dünyanın ən qabaqcıl mebel istehsalçılarındandır. Nəzərinizə çatdırım ki, Amerika Birləşmiş Ştatları istehsalı olan Teodor Aleksandr bir neçə mindən çox növdə klasik və avantqard modelləri ilə daimi olaraq müştərilərin zövqünü oxşamağa çalışır. Əsası 500 il qoyulan əfsanə sənayi kimi tanınan Teodor Aleksandr 4 milyon artıq dizaynda zərif mebellər, işıqlandırma və aksesuarlar istehsal edir. İstehsalda yalnız ənənəvi sənətkarlıq və qədim üsullardan, müxtəlif dəyərli materiallardan istifadə olunaraq hər bir məhsul xüsusilə əl ilə düzənlənir. Eyni zamanda mebellər əsasən qırmızı ağac, albalı ağacı, palıd ağacı və s. bu kimi digər dəyərli ağac növlərindən və xüsusilə də ağac kötüklərindən hazırlanaraq sizlərin ixtiyarına verilir ki, Teodor Aleksandrın artıq yeni məkanı açılıb və sizlərin yolunu gözləyir ki, ünvana gəlincə nəzərə çatdırmaq istəyirəm ki, Akademik Həsən Əliyev 110-cu ünvanında yerləşir ki, dəyərli dostumuzun məkanı. Əlaqə nömrələri ilə mütləq əlaqə saxlamağı sizə tövsiyə edirəm ki, 055-525-85-75 və yollanın bizim dəyərli dostumuzun məkanına. Taksiyə ehtiyacınız varsa, sizə tövsiyə edəcəm ki, bizim dəyərli dostumuz ekonom taksinin xidmətlərinə istifadə edəsiniz. Peşəkar sürücülər və eyni zamanda bütün Azərbaycanı 5 barmağı kimi tanıyan sürücülərimiz var ki, əminəm ki, sizin də könlünüzü xoş edəcək. Əlbəttə, siz 9111-ə zəng edirsiniz, 9111 sizin kontrollarınıza qənaət etmiş olur, özü sizə qayıdır və sizi istədiyiniz məkana ən sərfəli qiymətə aparan yeganə taksi şirkətidir ki, həm adı kimi özü də ekonomdur, yəni qənaətçildir və eyni zamanda özünün peşəkar sürücülərinə siz rahatlıqla həyatınızı və ailə üzvlərinizin həyatına etibar edə bilərsiniz ki, əmin olun, götürdüyü məkandan sizi aparacağı məkana qədər tam təhlükəsiz, sakit və rahat şəraitdə aparacaq. Daha sonra siz dost sürücünüzdən yalnız və yalnız razılıq edəcəksiniz. Çünki yol boyu sizə həm yol yoldaşı olacaq, həm də eyni zamanda maraqlı həm söhbətiniz olacaq ki, istədiyiniz mövzularla bağlı bizim sürücülərlə danışa bilərsiniz. Çünki sözün əsl mənasında əsl peşəkarlar ekonom taksidə çalışır. Təşəkkürümü bildirirəm dostlarımıza və əlbəttə efirimizi davam elətdiririk ki, irəliləyən dəqiqələrdə də maraqlı... Gecikirəm, hər yerə gecikirəm. Hara gecikirsin? Amma bu dəfə başqa bir yerə gecikdim, Firəm. Niyə, nə oldu yenidə, hara gecikdin? Niyə gecikdin? Başqa bir ölkəyə gecikdim. Sattılar. Bax, oranı sattılar. Bəli. Efil gülləsini. Efil gülləsini satmasalar da artıq biləkənlərini sattılar, Firəm. Yəni, Eyfildən sənə nə mən başa düşmədim? Əylə, şimdi mən sənə hamısını başa salacağım. Deməli, bax, 2013-cü ildə çox güman ki, hansısa mənim kimi ekstrem sevərlər, Eyfil Gülləsinin 14 pləkənini aldılar. Hərəcə çıxarılaraq satıldı. Bu dəfə də nə az nə çox 19 pləkənini satdılar və bilirsən, neçəyə satıblar 19 pləkənini? 523 min, 8 min avrayan. Vav! Mən indi nə eləməliyəm? Mən indi necə çıxacam bu Eyfil Gülləsi? Mən axı ekstrem yaşamaq istəyirəm. 91-11 mənə oraya aparar. 91-11 bilmirəm, Eyfilə yəqin ki, apararsan istəsin. Amma düşünürəm ki, sən adrenalin axtarsınız, gəl onu başqa yerdə axtaraq, həvəsindən ölmə. Əminəm ki, bu dəfə də maraqlı bir yerə aparmışam. Bəli, maraqlı bir yerə aparmışam. Maraqlı bir yerə getmədən öncə təbii ki, nələrimiz olacaq? Təşəkkürlərimiz olacaq. İlk əncə bu dəfə başlamaq istəyirəm, əziz dostum, Elmandan, Bakinkayım studiyo. Bəylərimiz mütləq ora müraciət edəsin, ən gözəl saç düzümləri. Hər səhər Elmanı bura gətizdirib bu arada, onu da vurğulayım. Sağ olsun, Elman. Aksesuarlar hardandır? Pink və He Accessories, dəyişilməz məkanımız. Ulduzlar da artıq oranı seçir, biz görürük. Və qeymin bugün yeni dostum var, tanıyırsan da, Xəqani bizim dostumuz. Kubar, VIP butik, VIP fashion butik. Bütün zövqlü bəylərimiz, istər klasik, istər avantqard, bütün qeymlər orada var, özləri rəngarəngdir kolleksiyaları. Təşəkkürümü bildirəm dəyərli dostumuz Xəqana və əlbəttə Xəqaniyə və əlbəttə ki, bilirəm ki, Kubar butikdə o qədər rəngarəng kostyumlar var ki, pencəklər var ki, nəinki bəylərin, hətta xanımların da diqqətini cəlb edir. Çünki biz xanımlar sevirik bəylər özəl geyinəndə. Amma indi gəl görəsən adrenalin necə yaşamsa, xanımlar da sevir bəylər adrenalini olanda və həyəcanı sevən xanımlar çox sevirlər adrenalini. İzləyək, baxaq. Qılınca oynadma ekstrem idman növü qədim Romada yaranıb. Qladiator və legionerlərin əsas döyüş sənəti sayılırdı. Lakin bu günlərdə
Qılınc oynatma tamaşaçı və hakimlərə əsl döyüşü nümayiş etdirmək üçün idman növü kimi təqdim olunur. Əsas qayda isə zərbədən qaçaraq rəqibini sancmaqdır. Döyüşlər uzunluğu 14 metr, eni isə 2 metrə yaxın xüsusi zolaqda keçirilir. Geyimlər xüsusi olaraq hazırlanır və elektron ötürücülərlə təchiz edilir. Qılınc və ya şpaqa rəqibə toxunduqda, ötürücülər toxunuşu qeydə alaraq elektron aparatı ötürərək qırmızı lampanı yandırır. Hər bir sənəti sənətkardan maraqlamaq lazımdır. Azərbaycan Qılınc Oynatma Federasiyasının oğlanlardan ibarət yığma komandasının məşqçisi Erxan Əhmədov. Hər vaxtınız xeyir. Xeyirli olsun. Bakı şəhərində Qılınc Oynatma ənənələri çoxdan var. Hələ keçən əsrin seri dönəmində qoyulmuşdu və onun müqabilində ciddi nəticələrimiz də vardı. Olimpiya medallarına qədər. Bakıda keçirilən 2015-ci ildə birinci Avropa oyunlarından sonra bizim əkiz bacılarımız gümüş və birinci yeri tutandan sonra bu idman növünə ələxsus qızlar arasında maraq belə sıçrayış qədər artmışdı. Ən inkişaf eləmiş silah növü Azərbaycanda hal-hazırda sablyadır. Bu bizə daha yaxındır. Yəni keçmişdə nəzərə alsaq ki, müsəlman orduları, bizim Azərbaycan əskərləri hamımız soy silahdan, qılıncdan istifadə edirdi. O elə bir bizim qanımızı hopub, bizim qızlar tezdə yələnirlər. Geyimimi giydim və döyüşə tam hazırım. Bu ekstrem idman növünü də belə desək, bir azlarından öyrənməyə çalışacağım. Hazırsınız? Dəfə üçün pis nəticə vermədim düşünürəm. 5-4 hal hesabı ilə məğlub oldum. Lakin gələn dəfə mütləq qalib gələcəm. Ümidvaram siz də bir az da olsa bizimlə əylənə bildiniz. Bütün oynanlar üçün Ekstremal Həmid və Vüsal Həşimov. Bəli, bəli, Ekstremal Həmid və Vüsal Həşimova təşəkkürünü bildirmək istəyirəm və əminəm ki, elə sizin də diqqətinizi bizim ekstrem rubrikamız cəlb etdi. Nəzərinizə çatdırmaq istəyirəm ki, verilişimizin... Günlarda xərci var. Xərci vara da keçəcək əlbəttə. Xərci vardan sonra anons edirəm qonaqlarımız. Elə də olar və xüsusilə də diqqətinizə çatdıracam ki, bizim qaynar xəttimiz var ki, onunla elə indidən əlaqə saxlayasınız. Amma hal-hazırda günlər, gəl görəsən bu günləri nəyin xərcindən danışacaqsan, nə edəcəksən. Gəl görüm, gəl. Əlində ayqabıyla gəlib günlər studiyamıza. Xoş gəlib, səfa gətirmişsən. Mən söz vermişəm ki, hələ boş gəlməyəcəm. Fira, istəyirəm buradan bütün pinəçilərin bayramını təbrik edeyim. Bilmirəm, bilirsiniz ya, yox, bugün pinəçilərin bayramıdır. O, heç bilmirdim, nə maraqlı, doğrudan, buyur. Axı, onlar bizim köhnə düfrələrimizə, ayaqqablarımıza can verirlər, doğrudan da can verirlər. Amma gərək gələn dəfə İsmailə deyim ki, peşəkar rubrikasında pinəçini çəksin. Onların peşəsinə baxaq görək. Onlar necə yaranıb peşəsi, nə işlə məşğullar və necə bizim dövrlərimizə can verirlər. Maraqlıdır. Hələ özümə də göründü, çox maraqlı, diqqətçi cəlb etdi. Maraqlı da bir təklif verdim bu arada. Əminəm ki, İsmail mütləq bu məqamı özünün bloknotunda qeyd edəcək. Amma gəlin birlikdə izləyək görək ki, bu ilin qışın trendi olan ayaqqabları Gülnar necə seçib? Dəbi izləyən və dəblə ayaqlaşan xanımlar, əgər qeyiminizi düzgün ayaqqabı ilə tamamlamasanız, bütün obrazınız alt-üst olacaq. Bəs bilirsiniz, bu qış hansı ayaqqabılar dəbdədir? Elə bugün xərci var rubrikasında ayaqqabı seçim edəcəm. Xanımların ən yaxşı dostu nədir? Bilirəm, deyəcəksiniz ki, brilliantlar. Ancaq müasir zamanın öz diktəsi də var.
Gündəli ləlcə variantları, bəzəkli, rəngləri və naxışları ilə göz oxşayan, yaxud əksinə, daha çox sadə, lakin modern dizaynlı ayaqqabılar əvəzidir. Əbəs yerə deyilmir ki, bir xanımın geyimi ucuz ola bilər, ancaq ayaqqabıları əsla. Sahibəsinə dəbli və şıq görünüş qazandıran ayaqqabılar geyimlə xüsusi bir ansambl yaradaraq sahibəsinin daha füsünkar edir. Bəs ayaqqabı seçərkən hansı amillərə fikir verək? Ən önəmlisi, o ayağımıza rahat oturmalıdır. Sonra keyfiyyətli materialdan hazırlanmalı və sözsüz ki, dəbə uyğun olmalıdır. Elə dəbə gəlmişkən, dizaynerlər bu il xanımları parlayan ulduza çevirməyi qarşılarına məqsəd qoyublar. Belə ki, metalik, qızılı, parıltılı çalarlarla olan uzunboğaz ayaqqabılar öz işığı ilə sözün əsl mənasında göz qamaşdıracaq. İstər geyim, istərsə də ayaqqabılarda liderlik edən məxmərləri də unutmaq olmaz. Bu il rəngarənglik aktualdır. Odur ki, məxmər parçadan ayaqqabı seçərkən onların rəngli olmasına diqqət yetirin və xüsusən də qəhvəyi, bənövşəyi və mavi rənglərdə. İlin digər trendi həmişə dəbdə olan dərə ayaqqablardır. İstər uzun, istərsə də qısa modellər xanımların qarderobunun ayrılmaz bir parçasına çevrilib. Dizaynerlər daha çox iti burunlu modelləri mom və skinny cinslərlə, mini donlarla dəstəkləşdirməyi məsləhət görürlər. Bu isə artıq klassikaya çevrilmiş daha bir uzun boğaz model. Onlar soyuq qış günlərində mini don və ətəklərlə kombin olunaraq istənilən qadına ideal görünüş qazandıracaq. Dizaynerlərin bu il dəb aləminə yenidən qazandırdığı modellər sırasında Victorian dövrünə məxsus iplə bağlanan sapoqlardır. Bir sözlə, bu il ayaqqabı seçiminiz yetərincə boldur. Yetər ki, arzulayasınız. Amma onu bilin ki, xərci var ha. Bütün oyananlar üçün Gülnar Məmmədova və Vüsal Həşimov. Bəli, Fira buradadır. Fira yuxarıda şəkil çəkdirdi, üzr istəyirəm sizdən, dəyərli redaktorumdan və rejissorumdan. Mən də fürsətdən istifadə edərək nə etməyə qərara gəldim. Götürdüm Pakupikin əməkdaşını, qalxdıq bizim ikinci mərtəbəmizə və başladıq özəl foto şəkillər çəkməyə ki, bax bu foto şəkilləri də sizin diqqətinizə çatdıracağım. Amma indi şəkillərdən söhbət düşmüşkən sizə bir dənə balaca bir qəhrəman tapmışam, onunla tanış etmək istəyirəm. Bax bu balaca qəhrəmanım deyəcəksiniz kimdir? Bu balaca qəhrəmanımız elə bizim həm yerlimizdir. Hal-hazırda Gürcüstanın Marnuel rayonunda yaşayır. 6 yaşı var, indi 8 yaşı var. Amma 6 yaşında avtomobil idarə edirdi və onun kənddə adını bilirsiniz nə qoymuşlar? Schumacher. İndi isə 8 yaşındadır və artıq İctimai nəqliyyata üst tutub avtobus idarə edir. Təsəvvür edirsiniz, əminəm ki, o da artıq bir neçə ildən sonra peşəkar bir sürücü olacaq. Çünki ən böyük arzusu sürücülük vəsiqəsini almaqdır. Amma bizim bu balaca həm yerlimiz peşəkar sürücü olmaqla bağlı, həm əminəm ki, inşallah da ki, qabağına peşəkar avtoçilingər çıxar. Necə ki, bizim İsmailımızın qəhrəmanı kimi peşəkar avtoçilingərdən danışır. Birlikdə İsmailımızın bizə təqdim etdiyi peşəkarımızı izləyirik. Mən isə burada artıq yenə də foto şəkilləri çəkirəm. Davam edirəm yəni. Salam dayı, yorulmayasınız. Salam, sağ olun, hoş gəlmişsiniz. Nə iş görürsünüz ay dayı? Bu maşını təmir edirik sabah işə çıxması üçün. Bu dəfəki peşəkar rubrikamızın qəhrəmanı yol maşınları və mexanizmləri üzrə silincərdir. Qəhrəmanım Gəray Tağıyev ömrünün 30 ilini bu peşəyə həsr edib. Hələ uşaq yaşlarından ailəsindən xəbərsiz tez-tez qonşuluqdakı silincər emalatxanasına gedib ustaların işinə baxırmış. Nəhayət sürücü işləyən qardaşına mətləbi açaraq bu sənəti öyrənmək istədiyini bildirib. O da məsləhətlərini Gəraydan əsirgəməyib. Bir gün elə qardaşının təkidi ilə o sirrini evdəkilərə də açıb. Heç bir narazılıq olmadı. Evdə də dedilər ki, bu iş əgər sən ürəyincədirsə, əgər sən orada işləyə biləcəksənsə, ged işlə. Əsgərlik illərində də, soyut ordusunda xidmət elədiyimiz vaxtlarda da, orada da elə mən silestarlar, onların dilini desək, çilingər işlədim. Əsgərlikdən qaydandan sonra bizim gənc Azərbaycan Dövlət Memarlıq və İnşaat Universitetinə daxil olur.
Özü də təhsilini əla qiymətlərlə başa vuraraq avtomobil və mexanizm üzrə çilingəli ixtisasını seçir. İki sahili mexanizasiya idarəsində işə düzələn gərayı qısa zamandan sonra bütün iş yoldaşları başqalarına nümunə göstərirdilər. Gənc olsa da böyük məsuliyyətinə və dəqiqliyinə görə. Axı maşın ustalarının çox zaman verdiyi sözü tutmayacaqları, müştərini mütləq ləngidəcəklərinə dair az qala əfsanələr dolaşır. Bizim peşəkar isə yox. Bu fikri özünə heç vaxt yaxın qoymayıb. İndi də müştəriyə vaxt deyərkən yüz ölçüb bir bitir, amma onu get-gələ salmır. Biz həmişə çalışırıq ki, baxdığımız, qulluq elədiyimiz bu texnika hər bir vaxt saz ləzzətdə olsun, işimizi yaratmaz ləzzətdə gətirməsin. Bəli, sovet texnikası ilə işləmək bizim peşəkara da ağır gəlirdi. Amma ən çətin vəziyyətlərdə belə maşına potensial makulatura kimi baxmayıb. Son nəfəsdə olan texnikaya öz bacarıqlı əlləri ilə yenidən həyat verib. Bütün çətinliyə, yorğunluğa baxmayaraq, qəhrəmanım öz işinin öhdəsindən peşəkarlıqla gəlir. Çətinlikləri isə az olmayıb. Olub ki, aylarla işsiz qalıb, ancaq hər gün işə gedirmiş kimi evdən çıxıb. Nə iş olsa yerinə yetirərək, axşam çörək pulu ilə dönüb. Ailəsinə, dörd övladına çarəsizliyini heç zaman hiss etdirməyib. Həyatının dolanbazlı yollarını heç kimə əyilmədən başı dik, alnı açıq keçir. İşin çətinliyi də olacaq, yaxşı gün də olacaq, pis gün də olacaq. Ona görə də işin çətin vaxtlarında dözüb işləmək lazımdır. Düzdür ki, deyirlər ki, artıq çilingərlik də ailə dolandırmaq mümkün deyil. Yaxşı sənətkarın da hər bir vaxt elə işi də olur, çörəyi də olur, donanışı da olur, hər şey olur. Qəhrəmanımın fikrincə əksini deyənlər zəhməti sevməyən tənbəllərdir. Gərək kişi bu həyatda bir şeyə əmindir. Sənətkar oldun, işinə can yandırdın, ruzun da həmişə olacaq. Ancaq bu ruzunun daha da bol olması üçün şərtdir ki, əsəbi ya yorğun olduğunu heç vaxt evdə bildirməyəsən. İşdəki problemləri emalatxanada qoyub çıxasan. Kim deyir ki, maşın ustaları kobud və dilacı olurlar? Siz gəlin bizim gülər üz və mehriban gərək kişi ilə tanış olun. Xüsusən də gəlib görəndə ki, 5 şirin şəkər nəvəsi evdədir, yorğunluq tam yaddan çıxır. Gərək kişi gələcəkdə nəvələrindən birinin peşəsini davam etdirməsini də arzulayır. Lakin bir şərtlə. Əgər qismət olsa, bacarsa, davam etdirmək istəsə, məmnuniyyətlə mən ona kömək olmağa hazıram. Həyatda ən böyük arzum ancaq övladlarımın xoşbəxtliyini görmək. Övladlarımın, nəvələrimin. Bundan böyük arzu nə ola bilər? Elə bu arzuya qoşularaq bütün oyananlar üçün İsmail Quliyev, Vüsal Həşimov. Bəli, Oyan Azərbaycan artıq ikinci saatındayıq və hələ ikinci saatda sizə maraqlı bir məlumatım var. Belə ki, 30 min dollarlıq maaşlıq iş axtarılır. Amma çox təəssüf ki, bizdə deyil, Çində. Eyni zamanda nəzərinizə çatdırmaq istəyirəm ki, Çin Hava Yolları şirkətin pilot işə qəbulu üçün iş elanı verib və əmək haqqısı 30 min dollardır. Təsəvvür edirsiniz. Və hal-hazırda Çin Hava Yolları şirkətinin pilot tapması vasitəçilik edən Wasting International adlı şirkətin icraçı direktoru Dave Ross deyib ki, tələbatı ödəmək üçün dünyada kifayət qədər sayda pilot yoxdur. Buna görə də pilotlara təklif edilən maaş da hər gün, demək ki, ötən günə daha da artır. Bunu açıqlamasında deyib. Nəzərinizə çatdırım ki, özü də belə bir fikir var ki, demək, xaricdən dəvət olunan insanlar əlbəttə ki, pilotlardan, hətta dövlətdən, vergidən də azad olunacaqlar. O zaman mən düşünürəm ki, elə bizim Azərbaycandan doğru müraciət edənlər olacaq. Yəni, bu bir həqiqətdir ki, həqiqi məlumatı sizə çatdırıram. Amma hal-hazırda hansı vəzifələr, hansı vakantlar, iş yerləri vakantlardır, bilmək istəyirsiniz? Kira, qəbulumuzdur. Qəbulumuzdur, qonağımız var və dəvət etmək istəyirəm ki, Nizami Rayon Məşğulluq Mərkəzinin rəhbəri İlqar Şəliyə bizimlə bərabərdir. Xoş gəlib, səfa gətirdiniz. Sağ olun, sağ olun, xoş gəlib. Hər vaxtınız xeyir. İlqar bəyim, bax görürsünüz də, Çində hal-hazırda pilotlara tələbat var. Hətta əmək haqqını 30 min manata qaldırıblar. Bəs 30 min dollara qaldırıblar, üzr istəyirəm. Bəs bizdə görəsən, hansı iş yerləri daim vakantdadır və onlara böyük bir ehtiyac var? Varmı elə bir vəzifə, varmı elə bir peşə ki, həmişə bu istəkdədir, yəni həmişə maaş da arta-arta gedir? Ümumiyyətlə, əvvəlcədən sizə təşəkkür edirik ki, bizim üçün belə bir şans şərait yaratdığınıza görə çox sağ olun.
Nizami rayonu yani bu məsələlərdə bu iş axtaranlarla iş məsələsində kifayət qədər vətəndaşlara isti münasibət göstərən bir rayonlar sırasındadır. Bizim qoyduğunuz suala cavab olaraq bildirmək istəyirəm ki, bəli, bugün bizim özümüzdə də elə ixtisaslar var ki, həmən ixtisaslara yüksək əmək haqqı, yüksək əmək haqqı çox yüksəkdir. Amma sadəcə olaraq tələb ona uyğun, o tələbi təmin edə biləcək kadrın çatışmazlığında problemlər yaranır. Məsələn, elə bir bak, peşə varmı ki, daimi olaraq istəkdədir? Yəni, insanlar daha çox, bir çox bilir ki, uşaq vaxtı biz nə istəyirdi? Biri müəllim olmaq istəyirdi, biri həmişə olaraq kosmonavt olmaq istəyirdi, polis olmaq istəyirdi və yaxud da ki, vəkil olmaq istəyirdi. Bir çox yəni, peşələr və vəzifələr var ki, bunu istəyiblər ki, olsun ki, nəzərə alıblar ki, bunlar gündəmdə olan vəzifələrdir. Bəs gündəmdə olan peşə hansıdır ki, bu məşğulluq mərkəzləri tövsiyə edə bilər ki, insanlara ki, həmin peşələrə yiyələnmək üçün kurslara sizə qatılsın. Bəli, çünki ödənişsiz kurslar var eyni zamanda. Bax, hansı peşələr hal-hazırda gündəmdədir ki, onunla az da olsa, yəni 90% iş tapmaq olar, qarantdır bu. Deməli, bizdə əvvəlcə biraz məlumat verim sizə. Buyurun, əlbəttə. Öz rayonumuz haqqında. Ötən dövr ərzində Nizami rayon məşğulluq mərkəzinə müraciət etmiş və iş axtaran kimi qeydiyyətə alınmış vətəndaşlarımızın sayı 4360 nəfər ətrafındadır. Bu müraciət edən vətəndaşlardan haradasa biz təqribən daha dəqiq desək, 890 nəfərini müvafiq işlə təmin eləmişik. Lakin bu təmin olunmada əsas yük belə ixtisas üzrə konkret yerləşmədən söhbət gedirsə, orada biz 300-350 nəfər ətrafında, yəni ali təhsilli vətəndaşlarımızın müvafiq ixtisasla təmin olunmasına köməklik göstərmişik. Çox düzgün sual qoymuşsunuz ki, bəli, hansı ixtisaslar gələcəkdə daha perspektivli ixtisaslar sayılır. İndi biz təhsil alanda da düşünmək lazımdır ki, yəni bu bitirəndən sonra ali məktəb bitirirlər və o ixtisas üzrə işləməkdə çətinlik çəkirlər. Yəni, öncədən düşünmək lazımdır bu arada. Əsasən, günün tələbi informasiya texnologiyaları üzrə mühəndislərə ehtiyac var. Rayonumuzda fəaliyyət göstərən müəssisələrdə, məsələn, bizlə sıx təmasda işləyən müəssisələrdən Azərfon şirkətidir ki, bu dəqiqənin özündə də onlarda yüksək əmək haqqı ilə ehtiyac duyulur. Mühasiblərə, lakin mühasiblər ali səviyyədə olmalıdırlar. Dil bilikləri yüksək səviyyədə olmalıdır, ehtiyac duyulur. Ümumiyyətlə, proqramları bilməlidir, hansı işlədiyi proqramları bəli. Yəni, ötən dövr ərzində bizim mərkəz tərəfindən 80 nəfərə yaxın vətəndaşımız özümüzün peşə tədris mərkəzlərində təhsil almışlar. Bunlar eyni zamanda təqaüdlə təmin olunmuşlar. Ötən dövr ərzində mərkəz olaraq biz 380 nəfərdən artıq vətəndaşımıza status vermişik. Yəni, gələcəkdə də bu istiqamətdə bizim işlərimiz olacaqdır. Bu müddət ərzində Dövlət Məşğulluq Xidməti tərəfindən birlikdə təşkil olunmuş əmək yarmarkalarımız keçirilmişdir. Həmin yarmarkalara o şirkətlər də dəvət olunmuş. Əmək yarmarkalarından daha ətraflı danışacağıq əlbəttə. Çünki altında. Niyə hal-hazırda bizim işin var rubrikasının müxbir əməkdaşı və aparıcısı İsmail də bizim üçün Nizami rayon məşğulluq mərkəzi ilə işə düzələn insanları bizə təqdim edib ki, bax gəlin birlikdə izləyək, amma bu sürət efirdə yayımlanan müddət ərzində sizə qaynar xəttimi xatırlatmaq istəyirik ki, siz bizimlə əlaqə saxlayaraq istədiyiniz vakansiya haqqında ətraflı məlumat ala bilərsiniz ki, bunun üçün qonağımız studiyadadır və bütün suallarınızı cavablandıracaq. Xüsusilə Nizami rayon məşğulluq mərkəzi ilə hər hansı bir sualınız varsa, o zaman durmadan bizim qaynar xəttə ilə indi zəng edin, qeydiyyatdan keçin ki, və əlbəttə ki, iş tapmaq istəyirsinizsə, hansı vəzifə üzrə, daha çox hansı peşə üzrə işləmək istəyirsinizsə, onu da bizə məlumat verin ki, əminəm ki, İlqar müəllim də suallarınızı cavablandıracaq. İndi isə işim var, izləyirik, daha sonra studiyamızda bərabərik. Söz verdiyimiz kimi heç kim işsiz qalmayacaq. Bu dəfə yolumuzu Nizami rayon məşğulluq mərkəzindən saldıq və bu ünvanda özünə iş tapan şanslı insanların fikirlərini öyrəndik. Müzik
7 aydır bu şirkətdə çalışıram. Vəzifəm rəssam dizaynerdir. Əsasən yeni gələn məhsulların, yeni Azərbaycan məhsulu olan brendlərin məhsul dizaynları, etiket dizaynları ilə məşğulam. Salam qardaş, yorulmayasınız. Salam, çox sağ olun. Hal-hazırda operator vəzifəsində çalışıram. Şokolad bişirməni, yəni bişirmə biz tərəfindən aparılır. Nuqaya, həmçinin də karamelin bişirməsinə nəzarət edirik. 2 ilə yaxın işləyirəm. Vəzifəm fəhlə vəzifəsidir. İşimiz gələn maşınları boşaldırıb, ərzaqları böyle ambara işləyirik. Çaydı burada işləyirəm. Vəzifəmdəki operativ köməkçi vəzifəsində işləyirəm. İşimizdəki doğrama, minalanma sahəsində ibarətdir. Müxtəlif rayonlar üzrə iş vakansiyaları haqqında məlumat əldə etmək istəyirsinizsə, mütləq və mütləq Oyan Azərbaycanı izləyin və ən qısa zamanda siz də işin var deyin. Bütün oyananlar üçün İsmail Quliyev, Vüsal Həşimov. İlqar müəllim, bax nəyə maraqlıdır ki, hər dəfə artıq məşğul mərkəzlərə gələn zaman fərqli-fərqli peşələri bizə göstərir. O şirniyyat fabrikində olan çəkiliş də çox xoşuma gəldi. Hətta əgər siz icazə versəniz əlbəttə məktub tövsiyə edərdik ki, bizim özünü sına Həmidə də göndərək, orada bir dəfə də özünü sınasın. Çünki hər dəfə sınayır, birazdan onu da dəvət edəcək studiyamıza ki, görək bu dəfə hansı peşəsi ilə özünü sınayır. İnşallah bu dəfə alınır. Bayaq gözəl danışdınız əmək yarmarkaları ilə. Bax bu əmək yarmarkaları ilin, yəni artıq ilin sonuna doğru gedirik. Bilmirəm de dekabr ayında nəzər tutulub yoxsa yox. Tutulmayıbsa gələn il üçün bax bu əmək yarmarkaları haqqında siz insanlara, sakinlərə necə məlumat verirsiniz? Onlar necə məlumatlanırlar ki, hansı ayda, harda əmək yarmarkası keçiriləcək? Deməli bu əmək yarmarkası deyək, yəni bu karyera ilk addım deviz altında keçir. Yəni burada əsas məsələ təhsil məsələlərində, ali təhsil məsələlərini bitirməyə yaxın olan vətəndaşlarımızla, tələbələrlə bir növ şirkətlər arasında əlaqə qururuq. Yəni burada əsas məsələ odur ki, ilk iş həyatına atılan hər bir vətəndaşımız o belə deyək də onun üçün biraz çətin gəlir bu məsələlər. Biz əsasən o körpünü yaradırıq ki, yəni öz aralarında təmas qurulsun. Ötən il ərzində biz bu karyera ilk addım devizi altında əmək yarmarkalarını keçirtmişik. Qafqaz Universitetində keçirtmişik. Bu yaxınlarda Turizm Universitetində, ötən Xəzər Universitetində, yəni müxtəlif ali təhsil məsələlərində bu keçirilmişdir. Bəs keçirəndə necə məlumat verirsiniz? Keçirilə, bax necə bilirlər deməli, ki, sosial şəbəkələrdə mi verirsiniz? Sosial şəbəkələrdə də informasiya verilir. Nazirliyimizin saytı tərəfindən də informasiya, Dövlət Məşğul Xidməti tərəfindən də informasiyalar verilir. Eyni zamanda biz özümüz müraciət edən vətəndaşlarımıza ilk öncədən bir 10 gün əvvəlcədən bütün mərkəzlər tərəfindən Bakı üzrə informasiyalar verilir. Məlumatlandırırsınız. Bəli, bəli, məlumatlandırır. Məlumat verilir. İndi eyni zamanda siz çəkilişdə olduğunuz o Ulduz Şokolad Fabrikində də özünüz də qeyd etdiniz. Ulduz Şokolad Fabrik bir reklam kimi olmasın. Yəni bizdən sıx təmasa, sıx əlaqədə olan bir şirkətdir. Yəni insanlara ən az işə təminatda siz yardımcı olurlar. Bizə köməklik göstərirlər. Eyni zamanda oranın özündə də bayaq birinci öncədən verdiyiniz suala bir növ o ətrafa bir də təkrar qayıtması ilə qida sənayesi üzrə mütəxəssislərə daim orada ehtiyac duyulur. Lakin o sahələr üzrə də biraz ixtisaslı kadrların tapılmağı çətindir. Bəs o sahə üzrə hansı ixtisaslı kadrlı olmalıdır? İndi ətraflı danışacağım çünki telefon xəttində Hüseyn bəy var, onu gözlətmək istəmirik. Buyurun Hüseyn bəy, biz sizi eşidirik. Hər vaxtınız xeyir. Sabahınız xeyirli uğurlu olsun. Sabahınız xeyir Hüseyin bəy. Buyurun, sualınız nədən ibarətdir? Sualım ondan ibarətdir ki, mənim oğlum işsizdir. İqtisadiyyat Universitetini qutarıb, hərbi xidmətdə sərhəd quşunlarında xidmət edib, uzun müddət turizmada işləyib, turizm şirkətində indi işsizdir. Onu bir işlə təmin eləmək üçün hansı köməkliyi izləyə bilər? Nə etməlisiniz? Evdə tək işləyənəm. Yoldaşım pensionerdir, oğlum işləmir. Oğlunuzun neçə yaşı var? 29 yaşı tamam 29 oldu. 29 yaşı var, gəncdir. Və nə etməlisiniz? Siz gözləyin əlbəttə ki, indi İlqar mənim başa salacaq. İlqar mənim, bax, insandır, gəlməlidir, yəqin ki, işsizlik... Nizami rayonu olmuş, Nizami rayonu. Nizami rayonu qeydiyyatındasınız. Düzdür mü Hüseyin bəy? Yoxsa Binəqədidə, Binəqədidə yaşayırsa fərqi da cavab fərq eləmir məncə işlə qeydiyyata durmaq üçün. Yəni mən indi biraz da ətraflı məlumat verim sizə, vaxtımız varsa əgər. Bəli, buyurun. İlqar müəllim, siz Hüseyn müəllimdən xahiş edək ki, dinləyin İlqar müəllim sizin tam cavablandıracaq sualınızı. Hüseyn müəllim, məsələ belədir. Əgər vətəndaş
iş axtaran vətəndaş birinci növbədə məşğulluq mərkəzinə, daim qeydiyyətdə olduğu məşğulluq mərkəzinə Binəqədi rayonu müraciət etməlidir. İş axtaran kimi qeydiyyətə alınmalıdır. Qeydiyyətə düşdükdən sonra onunla müvafiq iş aparılacaq. Yenə də burada biz qayıdırıq məsələnin əvvəlinə, məşğulluq mərkəzi bir növü vətəndaşla müəssisə arasında Təmas quran körpü funksiyasını yerinə yetirir. Yəni, müəssisə özü, müəssisənin işinə biz müdaxilə edə bilmirik ki, siz bunu götürməlisiniz. Yəni, o seçim qarşısında düzdür. Bizdən gedən vətəndaşlardandır. Göndərişlə biz yönləndiririk. Sadəcə olaraq 4-5 vətəndaşdan seçim eləyir, onun üçün daha uyğun olanını seçir. Vətəndaş Binəqədi Məşğulluq Mərkəzi müraciət etsin. Dövlət Məşğulluq Xidmətinin rəhbərliyi tərəfindən... Amma sizin sözünüzü bir dənə əlavə etmək istəyirəm. Yəni, bilirəm ki, yalnız işsizlik müavinəti almaq üçün qeydiyyətdə olduğu rayon üzrə müraciət etməlidir. Belə vətəndaş əgər nizami rayonda yaşayırsa, rahatlıqla sizin Məşğulluq Mərkəzinə müraciət edə bilər. Tərəfindən... Və eyni zamanda sizin göndərdiyiniz göndəriş əsasında idarələr o insanları daha ciddi qəbul edir. Nəinki kənardan gələn, niyə? Çünki siz o insanı qəbul edən zaman onun bütün sənədlərini yoxlayırsınız. Ən azı oyuna müsahibə aparırsınız. Onun o işə yararlı olub olmamağını əmin olduqdan sonra o şəxsi sənədlərlə birlikdə göndəriş edirsiniz. Amma kimsə gəldi, məsələn, elə bizim şirkət olsun, gəlsin qapını döysün ki, mən sizdə işləmək istəyirəm. Bir balaca ona şirkət rəhbəri kimi ilkin yəni təsəvvür yaratmaqdan ciddi təsəvvür olmayacaq. Niyə? Çünki sizin göndərdiyiniz siz dövlət idarəsi, sizin göndərdiyiniz insanlar ən azı yəni daha ciddi qəbul edirlər və ən azı işə təminat məşğulluq mərkəzi üzrə gedən zaman daha qarantlıdır. Nəinki digər şirkətlər tərəfindən, düzdürmü? Düzdür. Biz bir növ vətəndaşlarımıza yəni aşılamalıyıq bunu ki, Dövlət Məşğulluq Xidməti var və onun xidmətinin rəhbərliyi tərəfindən, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin rəhbərliyi tərəfindən, Cənab Nazirimiz tərəfindən verilən göstəriş ondan ibarətdir ki, birmənalı olaraq qeydiyyatından əsas düzdür, qeydiyyat önəmlidir. Amma başı üzrə, yəni hər bir vətəndaşımız bütün istənilən məşğulluq mərkəzinə yaxınlaşa bilər, mərkəzdə olan boş vakansiya, yəni eyni sistemdədir. Oradan çıxarışını götürə bilər və ona uyğun işlərə göndəriş alıb gedə bilər. Yəni, bizə lazım olan burada əsas məsələ ondan ibarətdir ki, vətəndaşımız müvafiq bir işlə təmin olunsun, bir işi olsun, yəni boş qalmasın. Elə telefon xəttində Mətanət xanım da var, onun da sualı olacaq. Buyurun, Mətanət xanım, sabahınız xeyir, biz sizi eşidirik. Salam, Mətanət xanım, necəsiniz? Çox sağ olun, biz yaxşıyıq. Sizin məsələniz nə ilə bağlıdır? Mənim sualım, yəni qonağınızdadır. Buyurun. İşlə bağlı Azərbaycanda bütün, yəni Bakı şəhərində yerlərə müraciət etmişəm. Yalnız məndən xarici dil tələb eləyirlər. Bəs Nurelin xarici ölkədə bizdən dil tələb eləmirlər, amma yalnız Azərbaycanda biz yaşayırıqsa xarici dil niyə tələb eləyirlər? Sizin ixtisasınız nədir, xanım? Mən özüm operator vəzifəsində işləyirəm. Yəni almış səhvizə diplomunuz, təhsiliniz varmı? Modelyer dizayner, bəli. Yəni, modelyer dizaynlığı bitirmişsiniz, hansı iş üzrə işləmək istəyirsiniz? Yəni, bax, bu da var. Çünki bilmirəm, məşğulluq mərkəzlərində bu cür... Bir dəqiqət bilsin, sonra qədər fikrin çatır. İşləmişəm də, özümü yoxlamışam da. Hara gedirəm, amma məndən dil tələb edirlər. Son iş yerinə nə zaman ayrılır? Yəni ki, son iş yeriniz harada olub sizin? Mən ad çəkmək istəmirəm, yəni başqa... İdarən ad çəkmək. Yəni, nə zaman ayrılıb? Yəni, nə zaman, müddət nə vaxtdır ayrılmışsınız? Bir aydır mı, beş aydır mı, bir ildir? 6-7 ay olar. 6-7 ay olar ki, ayrılmışsınız. Deməli, ixtisası modelyer dizaynerdir. Amma bircə bilmək istəyirəm ki, yəni, modelyer dizayner üzrə siz sırf o üzrə iş axtarırsınız deyənə çətinlik ola bilər. Çünki, bax, bu zaman İlqar müəllim sizə yaxşı bir tövsiyəsi olacaq. Mən deyə bilərəm, amma əminəm ki, İlqar müəllim etməsi daha düzgün olacaq. Sizdə peşə dəyişmə üzrə ixtisaslar da var. Düzdürmü, istəyirəm bu haqda məlumatlandırasınız. Xanımın qeydiyyatı hansı rayonadır, onu da dəqiqləşdirə bilərik mi? Hara qeydiyyatdadır? Hansı rayonda qeydiyyatdadır? Hansı ərazi üzrə qeydiyyatdadırsınız, xanım? Bir də modelyer dizayner üzrə niyə xarici dil istəsinlər ki, xanımdan xarici dil bilik istəyirlər? Ola bilər ki, məsələn, bəzi şirkətlər var, bizim Bakı şəhərində yerləşir. Onlar yəni bir növü brend mağazalarından, xarici malların lisensiyası altında işləyirlər. Ona görə də onlardan tələb olunur. Və bəzi satış salonları var. Həmin salonlarda çox güman ki, müraciət edib xanım. Adətən mağazalarda satıcılardan da belə istəyir. Yəni, və eyni zamanda nəzərinizə çatdırım ki, xanımımız, indi redaktorum deyir ki, rayon qeydiyyatıdır. Sadəcə nizami rayon ərazisində yaşayır. Yəni onun da problemi yox. Yaxınlaşdım bizə, bizdə də müəyyən şirkətlər var. Köməklik göstərək o ixtisas üzrə. Lazım gələrsə bizə regional tədris mərkəzi tərəfindən ixtisasında dəyişiklik eləyib, hansısa bir ayrı bir ixtisas üzrə müəyyən bir işlə təmin olmağına
çalışarak. Elə bizim dəyərli tamaşaçımıza da onu yəni belə deyək də tövsiyə edərdik ki, yəni təkcə bu ixtisasla deyil, yəni başqa peşələrdə özünü sınaya bilərsiniz ki, elə məşğulluq mərkəzinə müraciət edə bilərsiniz ki, Nizami rayon məşğulluq mərkəzinə söhbət gedirsə həftənin 5 günü çalışırlar, səhər saat 9-dan 6-ya kimi iş saatlarıdır. Müraciət edin ki, rahatlıqla tək o peşədə deyil, digər peşələrdə özünüzü sınayın. Çünki ola bilsin ki, İlqar müəllim demişkən, xarici şirkətlərlə işlədiyi üçün hətta bilirəm ki, satıcılardan da belə bəzən olur xarici belə hallar. Dil biliyi tələb olunur. Bəzən belə hallar olur. Biz məsəl üçün bir ixtisas üzrə oxudururuq. Sonra sadəcə olan üstündən bir müddətdən sonra baxırıq görürük doğrudan bu insan o ixtisas üzrə özünü doğrulda bilmir. O zaman təkrar müraciət edib ayrı bir ixtisas üzrə onun ixtisasının dəyişilməyinə də köməklik göstərir. Və bir daha tamaşaçılarımı nəzərə çatdırmaq istəyirəm ki, dövlət tərəfindən hazırlanan peşə kurslarına tam təmənnasızdır, ödənişsizdir. Hətta dövlət tərəfindən müvacib də verilir və yol haqqı da verilir, təqaüd də verilir ki, o insanlar gəlib 6 ay, 3 ay müddətinə istədiyi peşəyə yiyələnə bilsinlər. Odur ki, elə tövsiyə edərdim ki, bu kurslara da yazılmaq üçün qeydiyyatdan keçəsiniz. Söhbət əlbəttə sizin qeydiyyatda olduğunuz rayon məşğulluq mərkəzlərinə deyil, elə yaşadığınız rayon məşğulluq mərkəzlərinə müraciət edə bilərlər. Telefon xəttində Məryən xanım da var. Buyurun Məryən xanım, eşidirəm sizi. Sabahınız xeyir. Sabahınız xeyir olsun xanım. Sabahınız xeyir Məryən xanım. Buyurun, sizin sualınız nədən ibarətdir? Mən iş elanı ilə bağlı narahat edirdim sizi. Buyurun. Ali təhsilliyəm, dövlət içində iş axtarıram. Haranı bitirmişsiniz, ixtisasınız nədir? Mən telekommunikasiyanı bitirmişəm. Telekommunikasiya ixtisası üzrə. İxtisas yaxşı ixtisasdır. O ixtisas üzrə müəyyən köməklik göstərilməsi mümkündür. Mümkündür. Yəni belə deyək də gündəmdə olan ixtisasdır. Yəni, heç işləmisiniz? Stajınız var belə deyək bu işlə bağlı. Bəli, 4 il stajım var. 4 ildə stajım. Son nə vaxt ayrılıb iş yerindən? Nə vaxt ayrılmısınız xanım son iş yerindən? 2 ildir. 2 ildə ayrılıb. Yaxınlaşsın mərkəzə. Yaxınlaşa bilər. Bax elə görürsüz Nizami müəllim, İlqar müəllim də deyir ki, sizin sırf ixtisasınız elə gündəmdə olan ixtisasdır ki, hətta bəli. Bu sahə üzrə az da belə deyək də stajı olmayan insanlar var ki, bax siz köməklik tam yararlısınız. Əminəm ki, İlqar müəllim sizə köməklik göstərəcək. Elə birinci gündən buyurun Nizami rayon məşğulluq mərkəzinə yaxınlaşın, qeydiyyat alın. Nizami müəllim, sizin qaynar xəttiniz, telefonunuz varmı dəyərli tamaşaçılarımıza deyək ki, kimsə ünvan üzrə tanımır. Bizdə indi deməli 012 422, yəni şəhər telefonu olduğuna görə 0-422-4090 bizim şəhər telefonumuzdur. 422-31-38 şəhər telefonumuzdur, müraciət eləyə bilərsiniz. Məhsəti 5 ünvanında yerləşirik. Buyursunlar vətəndaşlarımızın. Xidmət göstərməkdən məmnunum. Bir də biz elə Oyan Azərbaycan olaraq, özüm də bir veriliş adından olaraq xahiş edəcəkdim sizdən ki, bizim indi efir vasitəsilə sizə müraciət edən insanlar olur ki, çünki yadımdadır ki, bu yaxınlarda Sabunçu rayon məşğulluq mərkəzinin rəhbəri Akif müəllim özü şəxsən dedi ki, sizdən neçə nəfər insan müraciət etdi və çalışdığım qədəri ilə onların 70%-ni işlə təmin etdiyi, ən azı yönləndirdiyi olar ki, və biz də sevindik ki, Xəzər televiziyasının adını bax siz də bu cür uca tutursunuz. Əminəm ki, siz də elə uca tutacaqsınız. Borcumuzdur. Çox sağ olun. Biz təşəkkür edirik ki, vaxt ayırıb bizi dəvət etdiyinizə bu çox gözəl, yəni bir ənənədir. İnşallah davamı da olar. Olacaq. Eyni zamanda biz elə sizinlə sağollaşmırıq. Siz elə bizimlə bərabərsiniz əlbəttə. Deməyin ki, İlqar mən bizdən tez ayrılmaq. Yox, yox, navur deyə bildim. Eyni zamanda bizi izləyən izləyicilərimizə də nəzərə çatdırmaq istəyirəm ki, elə məşğul mərkəzlərinə müraciət edən zaman Xəzər televiziyasının adını demək kifayətdir ki, biz də həmişə rəhbərlərlə işləyirik və istəyirik görək ki, görəsən televiziya vasitəsilə neçə nəfər insana biz və sizinlə birlikdə yardımçı ola bildik. Telefon xəttində bir tamaşaçımız da var. Rəşad bəy, buyurun, biz sizi eşidirik. Telefon alınmadı amma birazdan əlaqə saxlayacaq. Çünki Həmidi çağırmaq istəyirəm. Həmid, buyur, gəl. Gəlin görək bu dəfə. Bizim bu Həmid, bayaq sizlə danışdığım kimi, bir neçə sahələrdə özünü sınır İlqar müəllim. Hər dəfə taksi sürücüsü olmaq istədi. Bizim peşəkar taksiçilərimiz var ki, 91-11-in sürücüləri qədər peşəkar ola bilmədi, buna etiraf elədi. Daha sonra özünü bərbər kimi sınada alınmadı, qarson kimi sınada alınmadı. Bu dəfə nə etmişsən? Bu dəfə mən düşündüm ki, sən çox zövqlü bir xanımsan. Hər zaman rəngarəng geyimləri sevirsən və biraz yaradıcı olmaq istədim. Az öncə elə xəttə tamaşaçımız da vardı, modelyer, dizayner və dərzi kimi özümü sınadım. Sənə bir paltar tikdim, amma bilmirəm, bu sənə əyninə yaxşı oturacaq, yoxsa yox, yaraşacaq. Yəni, mən bunu hal-hazırda söz vermirəm. Təbii ki. Yəqin ki, efirlərimizin birində mütləq eyinib göstərəcəm ki, bunu mənə Həmid hədiyə edib. Təşəkkür edirəm. Yəni, tikişinə baxanda pis alınmadı, amma bilmirəm nə dərəcədə peşəkar edə bildim bunu. Köməkli olundum. Olundu. Olundu. İlqar müəllim, bax siz nə tövsiyə edərsiniz? İnsan ki, özünə peşə axtar, amma hələ ki, özünü tapa bilmir ki, hansı peşədə özünü sınasın. Nə etməlidir ilk öncə? Yəni, birinci növbədə özünə uyğun bir iş tapmalıdır. Yəni, düşünməlidir ki, mən hansı sahədə özümü görə bilirəm. Əvvəl onu müəyyənləşdirməlidir. Onu müəyyənləşdirdikdən sonra ikinci dövr ərzində
mərkəzlərə yaxınlaşa bilər, biz əlimizdən gələn köməkliyi eləyə bilərik. Arada mən elə gəlir ki, mən bacarmadığım iş yoxdur və elə ona görə də özümə uyğun olmayan əsas sahələrə. Əsas elə onu bilmək lazımdır. İnsan birinci növbədə özünə güvən olmalıdır ki, yəni mən hər bir işin öhdəsindən gələ bilərəm. Elə gəlin olursa, onda baxaq görək ki, əlbəttə Həmid bu dəfə özünü sınada necə sınadı? Dərzi kimi əlinin qabiliyyəti var, yəni mərifəti var, yoxsa yox? İzləyirik daha sonra yenidən elə studiyamızda bərabərik. Hal-hazırda ateliyenin önündeyim. Çok heyecanlıyım. Görürsün bugün bende dərzilik alınacak yoksa yok. Sabahın xeyir. Necəsən? Bugün ne hazırlayacak ümumiyyətlə? Bugün biz elimizde keçen parçalardan baxaq görək ne var. Bir dənə paltar hazırlayırıq. Məncə gəl onu elə Firaya hazırlayaq o geyimi. Elə isə Fira bax, mən buradan sənin yanına geyimlə gələcəm. Bizi izlə. Bütün zamanların ən kaprizli və öz üzərində diqqəti cəmləşdirə bilən nadir amillərdən biri dəbdir. Qədim zamanlardan geyimlərə orijinallıq qatan dəb, incə zövqlü insanları əsir edib, öz peşəkarlarını yetişdirməyə başladı. Dəbin vətəni İtaliya sayılsa da, ilk modelyer Fransada moda aləmini yaratdı. 17-ci əsrin ortalarında Rosa Burton zadəganların qibdə etdiyi modelyerə çevrilir. Çox kasıb bir ailədə doğulsa da, sonradan eleqantlığın rəmzi olan Rosa, Dəbin naziri ləqəbi ilə tanınır. 18-19-cu əsrlərdə isə İtaliya dəbin məskəninə çevrilməyə başlayır və bütün modelyerlər oradakı peşəkarlardan dərs almağa can atır. Modelyerin sənətini dərindən öyrənən insanlar bu işin çox çətin olduğunu bildirir və bu sənətdə artıq qadınlar deyil, kişilər də sahiblənməyə başlayır. Gianni Versace, Jean-Paul Gaultier, Gianfranco Ferri və digərləri moda aləminin parlaq ulduzlarına çevrilir. Bu günlərdə moda aşiqləri də öz dəbini yaratmaq həvəsi ilə bu sənətə can atır. Elə mən də qonşudan geri qalma prinsipi ilə bugün özümü modelyer dərzi kimi sınayacağım. Bəli, bəli, modelyer dərzi. Axı, hər bir modelyer dərziliyi də bacarmalıdır. Bugünkü bələdçi və peşəkarım isə modelyer Fikrət Əliyevdir. Bundan Firaya bir dənə paltar duracaq ki. Geçən paltarı alınacaq, nə fikirət? İnşallah, səndə nasıl? Ümumiyyəcə, bax, bu sabunlarla əl yumaq olur, yoxsa yox? Sırf tikiş üçün də. Mən niyə görsə düşünürdüm ki, evdə bax... Yox, evdə sabun, əl yuğulan sabundan eləsən çəkilmir. O yuğulandan sonra... Qurunandan sonra, yuğulub işlənəndən sonra artıq qalan sabundan mel düzəlir. Bəs Averlok nə üçündür? Averlok indi bu iş qutarandan sonra artıq işi səliqəyə salmaq üçün Averlok var. Ondan sonra çox ehtiyatlı işləmək lazımdır ki, bu onun bıçağı işi kəsməsə. Bu sonuncu nöqtədir işdə. Bəli, işin son tamamlama nöqtələrdir. Bax, belə görürsünüz. Bunu qaldı ayağın qatlamaq. Bunu ayağın iki cür. Bunu maşınla da tikə bilərik. Tikiş də vura bilərik. Sonra bunu iki tərəfli kleylərlə yapışdıra da bilərik. Ən yaxşısı iki tərəfli kleydir. Çünki asandır. Bəli, asandır. Sənə görə asandır. Azərbaycanda biraz elə bilirlər ki, məsələn, bu sırf qadın sənətidir. Hansı ki, bu sənətin elə kökü həmişə, yəni kişilərdən gəlir. Bu qayçı deyəsən çoxdandan insandır. Bunun 100 yaşı var. 100 yaşı var bu qayçı. 100-dən də çox yaşı var. Bunun tarixdə çox. Belə desə, yarı-yarı köməkləşib etdiyimiz, ərsəyə gətirdiyimiz geyim hazırdır.
günün yekunu, məndən modelyer, dərzi, dizayner çıxar yoxsa yox? Biz bu işi provasız, ölçüsüz falan elədik və sizə bu asan gəldi. Elə bildik ki, çox bir asan, tez hazırlanan işdir. Amma əslində bu müştəri gəlib bunu ölçməli idi, onun üstündə prova eləməli idi, onun ayar əskiklərini götürməli idi, onun kaprizlərinə qulaq asmalı idi və bu da hövsələ və bacarıq tələb edir. Və mən də fikirləşirəm ki, yəni sizin bacarığınıza şübhəm yoxdur. Amma bu sahədə bu siz özünüzü sınaya bilməzsiniz. Elə ən yaxşısı öz peşənizə qayıdın. Peşənizi davam edəsiniz. Buradan da qovulduq. Bəli, gördüyünüz kimi bu dəfə də əli boş qayıdıram. Özümü sınadım, lakin belə desə əli boş yox, bir üçün gözəl bir geyim hazırlayıb qayıdıram. Maraqlandıran bir sual var. Görürsən mən böyüyəndə kim olacağam? Bütün oynanlar üçün daim özünə sınayan mən Həmid və Vüsal Həşimov. Bəli, təşəkkürümü bildirəm Həmidə və buradan balaca bir anons etmək istəyirəm. Bəlkə də bir xoş xəbərdir. Demək, bizim efiri izləyə-izləyə bizim bir dəyərli dostumuz var ki, Alin Group təmizlik şirkəti və hal-hazırda efiri izləyə-izləyə Aləmsər xam yazdı ki, mənə bax bu dəqiqə kompüter biliklərini və sosial şəbəkədə işləməyi bacaran bir mütəxəssis lazımdır ki, xahiş etdi ki, sizə müraciət edim ki, bax o mütəxəssisləri göndərəsiniz. Çünki işlə təminatı artıq şirkətlər də bizə qoşulur. Bax hal-hazırda elə üzümü tuturan bizi izləyən izləyicilərimizə və əgər sizin də hansısa bir ixtisaslı kadrlara ehtiyacınız varsa, o zaman bizlə əlaqə ki, biz də sizi məşğulluq mərkəzlərinə yönləndirək. Aləmsər xam, sizin əlaqə nömrənizi verəcəm ki, artıq İlqar müəllim efirdən sonra əlaqə saxlasınlar bizdən. Biz ona mütəxəssislər yönləndirərik, özləri seçim eləyər, özlərinə uyğun olan hansı kadr istəsələr. Bəli. Və eyni zamanda bir insan da var ki, əməkdaşlıq edir və deyir ki, hal-hazırda 5 uşaq anasıdır. Gecə axşamlar işləyir növbədə. Səhər işləmək üçün xadimə bir iş yeri axtarır. İndi əminəm ki, ona da bir yardımçı ola bilsəz ki, gün ərzində hardasa 5 günlük iş saatı ilə işləyə bilsin. Əminəm ki, bu barədə köməklik göstərə bilər. Mərkəzə yaxınlaşsınlar, nə lazım olsa köməklik göstərə bilər. Təşəkkür edirik. Telefon xəttində bir tamaşaçımız da var. Buyurun, eşidirik sizi. Pərvanə xanım, hər vaxtınız xeyir. Qızım, oğlum işləmir. Avtomatika fakültəsinin qutarı, neft akademiyasının anasını zəng edir, mən pensiyonerəm. İşləyib heç oğlunuz bugünə qədər, əmək stajı varmı, yoxsa yox? Bu, işıq şöbəsində işləyib, bəli. Yəni, ixtisası üzrə işləmir, belə deyək. İxtisası üzrə xanım iş axtarır öz evladına, avtomatika üzrə. Bu sahə üzrə sizdə iş yerləri olurmu Nizami rayonu üzrə? Avtomatika üzrə olur. Yəni, o şirkətlərə baxmaq lazımdır, elə sistemə baxmaq lazımdır. Birinci növbədə yaxınlaşdı qeydiyyatı alaq. Qeydiyyatı alındıqdan sonra nə mümkünsə köməklik göstərilir. Əminəm ki, bəli, qeydiyyatı alınmayıb, ona görə soruşur. O zaman elə sizdən də rica edirik ki, öz evladınıza deyəsiniz ki, Nizami rayon məşğul mərkəzinə ən azı yaxınlaşıb qeydiyyata dursun, işsizlik kimi iş statusunu əldə etsin ki, daha sonra ona uyğun peşədə də ona yardımcı olsunlar. Təşəkkür edirik sizə. Çox sağ olun, biz sizə təşəkkür edirik ki. İlqar müəllim, nəzərinizə çatdırmasın ki, bu günləri siz həqiqətən bizə çox yardımcı oldunuz. Çox maraqlı məlumatlar verdiniz və nəzərinizə çatdırmasın ki, bu günləri bizimlə bərabər əmək və əhalinin üzr istəyirəm, bəli. Nizami rayon məşğulluq mərkəzinin rəhbəri İlqar Şəxəliyev bizimlə bərabər idi ki, bugünkü günə görə də sizə təşəkkür edirik. Biz təşəkkür edirik. İnşallah növbəti həftələrdə, növbəti verilişlərdə görüşərik. Təşəkkürlər, sağ olun. Amma biz efirimizi davam elətdirir və elə efirimizin bu məqamında istəyirəm sizə bizim dəyərli dostlarımız haqqında reklamı unutmamısınız ki? Heç unudaram reklamı, ay Azər. Və hal-hazırda sizə Mədər Hospital haqqında danışmaq istəyirəm və nəzərinizə bir məlumatı çatdırmaq istəyirəm. Belə ki, dekabrın 2-si və 4-ü arasında Moskva şəhərindən dəvət olunmuş Ortopediya İnstitutunun psixonevroloji şöbəsinin müdiri Profesor Ayaz Məmmədyarov tərəfindən nevroloji patologiyası olan xəstələrin müayinəsi və müalicəsi həyata keçiriləcək. Eyni zamanda Moskva şəhərindən dəvət olunmuş uşaq ortoped travmatoloqu doktor Cərrah Konstantin Jerdiyev tərəfindən qüsurlu nevroloji problemi olan uşaqlarda əzələ və sümük deformasiyası əməliyyatları həyata keçiriləcək ki, bunun üçün elə indidən Medir Hospitalda qeydiyyatdan keçmək lazımdır və elə bir neçə dəqiqədən sonra Medir Hospitalın həkimi də bizimlə bərabər olacaq ki, suallarınızı ünvanlamaq üçün tam zamanıdır. Medera Hospitalına hər ay Moskva şəhərindən dəvət olunmuş uşaq ortoped travmatoloqu Cərrah Konstantin Jerbiyev tərəfindən qüsurlu nevroloji problem olan uşaqlarda əzələ və sümük deformasiyalarının əməliyyatları həyata keçirilir. Medera, tibbdə yeni era.
Bəli, sizə dəyərli dostumuz Saloğlu haqqında danışmaq istəyirəm. Əyləşdiyim bax bu kresloları, bu yaşlı kreslonun sözünəsin mənasında çox sevirəm. Çünki çox rahatdır, evimizdə özəl bir mühit yaradır bizim üçün və eyni zamanda genişliyinə söz ola bilməz. Çox da portativdir bu arada. Əgər qonağınızın sayı artdısa, kimsə 2-3 yox, daha artıq varsa, bax bu zaman portativlik xidmətinizə gələcək ki, Saloğlunun elə gördüyünüz əyləşdiyiniz dirəcəklər genişlənir və oturacaqlarınız, divanlarınız artıq 2 nəfər yox, eyni zamanda 4 nəfəri əyləşmək üçün qəbul edə bilər. Və xüsusilə də bir kampaniya var ki, əminəm ki, bu kampaniyadan bir çoxlarınız yararlanmışsınız və yararlanmaqda davam edəcəksiniz ki, 2 mebel dəsti, yataq otağı və qonaq otağını 1037 Azərbaycanda yalnız və yalnız dəyərli dostumuz Saloğlu'dan əldə edə bilərsiniz ki, əlaqə nömrəsi üçün ulduz 1441-ə zəng edərək Saloğlu'ya ünvanlamaq lazımdır ki, bu dəstdən və bu kampaniyalardan tam yerində istifadə etmiş olasınız. Teodor Aleksandr dünyanın ən qabaqcıl istehsalçılarındandır. Eyni zamanda əsl Amerika brendidir. 4000-dən artıq dizayn, işıqlandırma, mebellər və aksesuarlar istehsal edir ki, əminəm ki, sizin də diqqətinizi bu özəllik cəlb edəcək. Bunun üçün isə sizə tövsiyə edirik ki, Akademik Həsən Əliyev 110-cu ünvanında yerləşən Teodor Aleksandrın mühtəşəm mağazasına bir səyahət edəsiniz. Eyni zamanda əgər ünvanı düzgün tapmasaq, o zaman sizə əlaqə nömrəsi də vermək istəyirik ki, yardımcı olsun sizə. 055-525-85-75. Zəng edin, Teodor Aleksandra ünvanlanın və özəlliyi duymaq istəyirsinizsə, fərqli olmaq istəyirsinizsə, evinizdə fərqli abuhava yaratmaq istəyirsinizsə, o zaman Teodor Aleksandr sizin ən dəyərli dostunuz olacaq. Və dəyərli dostumuz ekonom taksidən sizə danışmaq istəyirəm. Əgər sizin taksi ehtiyacınız varsa, harasa getmək istəyirsiniz, maşınınız yoxdursa, o zaman bizim ekonom taksilərə müraciət edin ki, Ulduz 1441 sizin ən yerli dostunuz olacaq. Dəyərli dedim, qoymadım havayı yerə, çünki sözün əsl mənasında sürücüləri çox peşəkardır. Sizə qarşı olan diqqətini siz önəmsəyəcəksiniz və xüsusilə sizə özəl yol yoldaşı olacaq. İnsan yola çıxarkən gərək yanında elə bir yol yoldaşı olsun ki, həm onu təhlükəsiz istədiyi məkana çatdırsın, həm də əlbəttə ki, öz həyatını ona etibar etmiş olaraq. Bax, bu zaman ekonom taksinin sürücüləri tam etibarlı və peşəkardır. Bu baxımdan dəyərli dostumuza siz də üst tuta bilərsiniz. İnformasiya dəstəkçilərimiz var ki, Trendaz, Milyaz və Dayaz saytlarına daim təşəkkür etməkdən yorulmuruq. Çünki Azərbaycanda bir nömrəli saytdır və bütün məlumatları tam dolğun şəkildə paylaşır və eyni zamanda yayımlayır. Əgər digərlərində hər hansı bir problemlər olursa, intriqalar yaradırsa, bizim saytımız, bizim dəyərli dostlarımız bu intriqalara boş vədlərə getmirlər və ən dürüst məlumatları öz saytlarında yayımlayırlar. Təşəkkürümü bildirəm dəyərli dostlarımıza. Fotolara görə isə həmişə olduğu kimi Baku Pikin əməkdaşlarına ki, elə Trendaz saytımızda da bizim verilişlə əlaqədar olaraq yayımlanan bütün şəkillərin müəllifi Baku Pik saytın əməkdaşları ki, onlara özəl love story-lar sifariş edə bilərsiniz ki, artıq biz qış üçün tədarükü indidən başlamışıq. Yeni il üçün möhtəşəm bir fotosessiyamız gəlir. Bütün Oyan Azərbaycan olaraq əminəm ki, sizin diqqətinizi də cəlb edəcək. Amma artıq deyəcəksiniz, nəyin zamanıdır. Fira, qonağımız var. Bəli, Azər demişkən, qonağımız var və qonağımız Medera Hospitalın psixoterapevti Sevinç İsmailovadır. Xoş gəlmişsiniz Sevinç xanım, buyurun, səfa gətirmişsiniz. Sevinirik ki, bugün sizi bizimlə bərabər görürük, buyurun. Xoş gəlmişsiniz. Buyurun, əyləşin. Mən isə dəyərli dinləyicilərimiz və izləyicilərimiz istəyirəm sizə məlumat verim ki, Sevinç İsmailova Türkiyənin İstanbul şəhərində kliniki psixologiya üzrə bakalavr və magistr təhsili almış bir xanımdır. Yəni, peşəkar həkimdir. Türkiyənin dövlət xəstəxanasında psixoloq, özəl bağçalar
qurumlarında isə ailə psixoterapeuti olaraq fəaliyyət göstərmişdir. Eyni zamanda siz hal-hazırda suallarınızı ünvanlaya bilərsiniz bizim dəyərli qonağımıza. Mövzuları nəzərinizə çatdırım ki, bu günləri biz Sevinç xanımla bir çox mövzular haqqında danışacaq. Xüsusilə də psixoterapeut tərəfindən uşaqlarda psixoloji problemləri, qorxuları, yəni xəyali qorxuları, məktəb və ya bağça qorxuları, yad insanlardan qorxma, aqressiv davranış problemlərini, eyni zamanda diqqət əksikliyi, içinə qapanmalıq, evdən uzaqda danışmamaq, uzaq uşaq travmaları və yemək problemləri varsa, bax bununla da bağlı müraciət edə bilərsiniz ki, yeniyetmə psixoloji problemlər, davranış problemləri, depressiya qorxuları, məktəb problemləri, ailə problemləri, yetişkin psixoterapiya üzrə depressiya, panik atak, yaş cinsəl problemləri, posttravmatik streslər, ailə konsultasiyası üzrə, bax eyni zamanda bu mövzularla bağlı bizə suallarınızı ünvanlaya bilərsiniz ki, qaynar xəttimiz aktivdir. Sevinç xanım, maşallah, elə bir ağır bir işlə məşğulsunuz ki, oxuya-oxuya özüm də düşündüm ki, sözün əsl mənasında bu problem artıq mənim evimdə də yaşanır ki, mənim də 5 yaşında bir körpəm var, yeməklə bağlı problem çəkirik, hər hansısa bir gəzməyə, əyləncəyə, həftə sonu oyunla gedirəmsə, orada mənə narahatçılıq törətdiyi üçün mən onu heç yana aparmıram. Çünki aqressivdir, özünü cəmiyyətdə idarə etmir, yəni sözümü dinləmir, belə deyək. Bax, bu zaman biz valideynlərə nə məsləhət edərsiniz, biz nə edək? Psixoloqa, psixoterapeutə mi müraciət etməliyik həmin an, yoxsa hansısa başqa bir yolları var? İlk öncə təşəkkür edirəm dəvətiniz üçün, bizi izləyən hər kəsi də salamlayıram. Bu zaman əgər uşağınız aqressivdirsə, ilk öncə aqressiyanın səbəbini araşdırmaq lazımdır ki, nə üçün uşaq elə davranır. Və yaxud da yaş dövrünə görə bilməliyik ki, uşağın bu davranışı problemli davranışdırmaq, yoxsa problemli davranış deyil. Əgər 5 yaşlı uşaq həddindən artıq aqressiv davranırsa, demək bəlkə diqqət çəkmək istəyir, diqqət azlığı var evdə və ya evdə şiddət uygulanan uşaqlardırsa, ailəsinə qarşı qisas almaq istəyir və yaxud da ki, nədənsə qorxur, o qorxusundan rahatlaşmaq məqsədi ilə o davranışı göstərir, yəni aqressiv davranışlar onlardan da biridir. Lakin, məsələn, 0-6 yaş dönəmində oğlanların aqressiv davranışının bioloji faktoru olaraq normal qəbul olunur. Oğlandı bizdə də. Oğlanlardan daha normal qəbul olunur. Amma nə zaman problemli olub-olmadığını bilməyimizdən ötürü müəyyən kriteriyalar vardır ki, onu valideynlər bilməlidirlər. Məsələn, ilk öncə valideyn uşağın inkişaf özəlliklərini bilməlidir yaş dövrünə görə. Məsələn, 0-2 yaş, 2-3 yaş, 3-6 yaş qrupu uşaqlarında davranışlar fərqli olur. O da onların psixi inkişafına görə fərqli davranışlar göstərməkdədirlər. Məsələn, 2-3 yaş uşağın inatçı, aqressiv, yəni uç nöqtələrdə davranışa, bir gün yaxşı özünü hiss edir, bir gün pis hiss edir, bir gün yox deyir, bir gün paylaşır, bir gün paylaşmır. Bu davranışlar normal qəbul olunur. Lakin artıq 6 yaşdan sonra yenə bu davranışları göstərirsə, demək problemli davranış ola bilər. Valideynlər inkişaf özəlliklərini düzgün bilsə və uşağı hansı yaş dövründədirsə, ona görə artıq təsbit eləyəcək ki, bu uşağın da bu davranış normaldır, yoxsa normal deyil. İkinci faktor davranışın yoğunluğuna baxmalıdır. Əgər biz oğlanlarda aqressiv davranışı biraz normal qəbul eləyiriksə, amma artıq uşaq ətrafda əşyaları qırırsa, özünə xərər yetirirsə, ətrafdakı insanlara zərər yetirirsə, artıq problemli davranışa girir. Üçüncü faktor bunun sürəkliliyidir ki, uşaq bir gün o aqressiv davrana bilər, iki gün davrana bilər, üç gün, ən maksimum üç gün deyəlim ki, ona fikir verməyə bilər. Amma həftələrlə, aylarla əgər bu problem davam eləyirsə, o zaman bu problemli davranışa girir, onu da araşdırmaq lazımdır. Və ən son cinsəl rola görə davranışlar vardır ki, məsələn, dediyim kimi oğlanlarda saldırganlıq, bir aqressiya normal, biolojik olaraq normal qəbul eləyir isə, qızlarda həddindən artıq aqressiv davranması, oğlan kimi davranması artıq problemli davranışa girir. Yəni, bunu bildikdən sonra valideynlər sonra səbəbini araşdırmalıdırlar ki, uşağım nə üçün bunu eləyir? Bəlkə düşdüyü ortam yeni ortama giribdir, bəlkə travma yaşayıbdır, 5 yaşdadırsa bağçaya gedib, bağçada bəlkə bir problem yaşayır və yaxud da daxili ailədə kiminlə yaşayırsa, onunla bir nəsə bir sıxıntısı var ki, uşaq o davranışı göstərir. Sıxıntılı davranışlarda, problemli davranışlarda, ən çox da aqressiv davranışlarda uşaq mesaj olaraq bildirir
ki mənim sizə ehtiyacım var. Şuuraltı olaraq. Yəni mən bir sıxıntı içərisindəyəm. Mənim sizə ehtiyacım var. Ona görə o sözlə öz problemini ifadə edə bilməz axı. O davranışları ilə nə isə qıracaq. Küçədə anasına qarşı həddindən artıq inatçı olacaq, sözə qulaq asmayacaq və s. Bax, sözünüzə qüvvət, indi deyirsiniz, elə bilim ki, elə mənim ailəmdə evladımdan danışırsınız. Niyə? Çünki bəzən olur ki, körpə vaxtında birinci ilk uşaq olduğu üçün onu daha çox ərkəyən böyütmüşlər. Əlbəttə, istər valideynlərim, istərsə də elə evimizə, ailəmizin ortamında ki, ailənin ilk evladı idi və onu çox ərkəyən böyütmüşdü. Amma bağçaya gedən zaman məktəbəyə təhsil müəssisəsinə buradan təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə dövlət müəssisəsi 98 saylı bağçama və müəllimələrimə, İnqa müəlliməyə, Nigar xanıma. Niyə? Çünki o bağçaya getdikdən sonra onun davranışı demək olar tamamilə dəyişdi. Yəni siz dediyiniz faktdır ki, agresiv idi, sözə qulaq asmırdı, bir çox hallarda valideynlərini incidirdi. Məktəbə getdikdən sonra, bağçaya getdikdən sonra üzr istəyirəm. Uşaq davranışı tamam 180 dərəcə uşaq dəyişdi. Artıq disiplinaya alışdı. Artıq özünü cəmiyyət içərisində idarə etməyə başladı və ən əsası dostları ilə paylaşmağa başladı. Amma bu problem bizdə indi yenidən niyə yarandı? Çünki ikinci evladım dünyaya gəldi və o arada olan o paxıllıq münasibəti. Məsələn, körpəyə nəyi verirsənsə biz geyim alırıqsa eyni almalıyıq. Hansısa bir əşyanı alırıqsa eyni rəngini, eyni cür almalı. Əgər rənglərdə fərq varsa, iki qardaş bir-birinə başlayır dalaşmaq. Bax, bu zaman əminəm ki, məndən başqa valideynlərdə də var ki, ikinci, üçüncü evlad dünyaya gələn zaman necə münasibət göstərməliyik ki, evladlar arasında bu qısqanclıq hissi yaranmasın? Onu necə qaldıraq aradan? Normalda birinci uşaq olandan sonra normalda 6 yaşından öncə ikinci uşağın olması məsləhət görülmür. Bu uşaq, birinci uşaq ikincini qısqana bilər açısından. Çünki o dövrdə uşağın inkişaf özəlliyinə görə o egosentrik dövrü yaşayır. Yəni egoist dövrü, mən dövrünü yaşayır. Dünya onun ətrafında fırlanır. Bütün insanlar, əşyalar, fərqi yoxdur. Günəş belə onun ətrafında fırlanır. Hamısı onun üçündür. Və ana onun üçün ən böyük güvəndiyi bir varlıqdır. Düşünün, ikinci uşaq dünyaya gəldi, ananı əldən getdi, ananı əlindən aldı. Çünki bütün sevgisiniz, qoruyucu olaraq o anadan görür. Amma artıq ona, o sizə deyim, anaya ölümə belə bərabərdir ki, anam yox oldu. Hətta bəzi uşaqlar var ki, xəyali yalan uyduraraq başqa bir yerlərdə deyə bilər ki, mənə anam ölübdür. Amma araşdıranda görür ki, yox, anası sağdır. Nə üçün belə olubdur? Sadəcə anasını paylaşmaq istəyir. İkinci uşaq dünyaya gəlir, yəni uşaqda o ona bərabərdir ki, yəni artıq anam məndən uzaqlaşdı, anam yox oldu. Amma sevdirmək üçün uşağın da birinci, əlbəttə, daha çox diqqət ayırmağımız lazımdır. İkinci uşaq tam böyüyənə qədər, bir yaşı, iki yaşı olana qədər daha çox birinciyə diqqət ayırmağımız lazımdır. Sevdirməyimiz lazımdır. Nağıllarla sevdirə bilərik ki, birinci qaqaş sənə hədiyələr aldı və s. Nağılların içinə sala bilərik. Və yaxud da 5 yaşda uşaqdırsa, məktub şəklində bir qardaşı adından bir məktub yazırıq birinci qardaşa və səhər oyananda deyə bilərsiniz ki, bax, qaqaş sənə nəsə məktub yazdı, paduşkanın altına qoyubdu. Onun bunun kimi metodlar çoxdur və ona o maraqlı gələcək ki, görəsən nə yazıbdı qaqaş mənə. Onu açıb oxuyanda artıq ona yavaş-yavaş adım-adım yaxınlaşıb, o qısqancılığı aradan qalxacaqdı. Bax, telefon xəttimdə Nurayna xanım var. Görək, onun problemi nədən ibarətdir? Buyurun, Nurayna xanım, eşidirik sizi. Salam xanım. Sabahınız xeyir. Mən maraqlanırdım ki, məndə uşağımda siz deyən məsələn problemlər var. Aqresiyadır, evdə qışqırmaqdır, qorxudur. Neçə yaş var? Neçə yaş var evladınızın? Kimə müraciət edəcək, onunla necə davranım? Neçə yaş var evladınızın? Evladımın 7 yaşı var. 7 yaşı var, artıq oğlandır da yəqin ki. Necə? Oğlandır, yoxsa qızdır? Yox, oğlan uşağıdır. Oğlandır, neçə müddətdir artıq bax, bu cür davranışı hiss edirsiniz evladınızda? Uzun 2 ilə yaxındır ki, bu belə davranışı. Yəni, qorxur. Bir otaqdan o bir otaqa getmək. Məktəb başlanan dövrdə mi problem yaranıb, yoxsa necə? Məktəb başlanan dövrdə mi bu problem yaranıb, yoxsa sonradan? Yox, məktəb başlamamışdan da qabaq verir. Əvvəl var idi. Heç müraciət etmişsiniz harasa, yoxsa yox? Evdə məsəl üçün bir bacım, qız da var, qız uşağım da var, onunla da yola getmir. Çox sağ olun. Burada bilirsiniz necədir?
araşdırmaq lazımdır. Hər bir uşaq individualdır. Bu artıq məktəbə başlayıbsa, məktəbdəki müəllimləri araşdırmaq lazımdır ki, uşağın müəllimlərin uşaqlara qarşı ünsiyyəti necədir? Valideynlərini araşdırmaq lazımdır. Evdə şiddət varsa, uşaqda aqressiya daha çox olacaqdır. Şiddət əgər uşağa uyğulanırsa, uşaqda qorxular yaranacaqdır və onu aradan qaldırmalıyıq ki, ilk öncə uşağın huzur hiss eləyəcəyi bir ortam yaratmalıyıq. Ondan sonra artıq uşağın problemini həll eləyə bilərik. Əlbəttə psixoloqa bizə müraciət etməlidir. Seçkan, ola da bilsin ki, bax, indi hal-hazırda dəb halını alıb ki, kompüter oyunları. Uşaqlara bu kompüter oyunları da təsir edə bilər, düzdürmü? Faktorlar çoxdur. Saldırgan uşaqların yəni formalaşmasında daha çox ailə, əgər ailədə o problem yoxdursa, dediyiniz kimi o texnologiya, izlədiyi cizgi filmləri və yaxud televizorda izlədikləri filmlər, internetdə izlədikləri, hansı oynadıkları hansısa bir şiddət içərən oyunlar ola bilər. Və eyni zamanda ətrafında uşaq şiddət görür ki, o şiddət uyğuluyur. Uşaqlar onu qəhrəman kimi görür də, çarşılı həyatlarında onu proyeksiyasını. Çünki həyatlarındakı qəhrəmanı görmədiklərinə onları sanal dünyaya yansıdırlar. Yansıdır. Bax, eyni zamanda çox gözəl bir mövzuya toxunduq. Sizin də diqqətinizi cəlb etmək istəyirəm ki, bax, bu günləri Sevinç xanım elə bizimlə bərabərdir ki, ümumiyyətlə, həyəcan təbirini çalmağa həmişə vaxtı var ki, çalışın ki, bunu tez edəsiniz. Gözləməyin ki, hər hansısa bir evladınızda xüsusi bir problem olsun, daha sonra psixoterapeutə müraciət edin. Yəni elə vaxtından, körpəlik dövründən bir balaca gördünüz ki, uşaq aqressivdir, həyəcanı varsa, nəsə problem varsa mütləq olaraq məncə müayinəyə getmək heç kim qarşınıza ala bilməz ki, Sevinç xanım da Mədər Hospitalda sizi böyük məmnuniyyətlə qəbul edəcək və hal-hazırda elə necə qəbul edirsiniz, uşaqlara necə qeyd ünsiyyətə girirsiniz. Ümumiyyətlə, bu haqda Sevinç xanımın işini daha yaxından tanış olmaq üçün bizim Alo 103 rubrikamızın aparıcısı Tural da səyahət edib Mədər Hospitalda. Sevinç xanımın işlə tanış olub. Birlikdə izləyirik, daha sonra studiyamızda yenidən bərabərik. Siz isə bizim qaynar xəttə zəng edə bilərsiniz ki, suallarınızı ünvanlayasınız ki, Sevinç xanım da onu cavablandırsın. Təşviş, emosional gərginlik, yuxusuzluq, baş ağrıları, günlərlə davam edən apatiya, problemlər mənginəsi. Müasir dövrümüzdə bu simptomlar çoxlarına tanışdı. Bəs yeniyetmə və uşaqlardakı fobiyalar, panik ataklar, qorxular, agressivlik, sözə qulaq asmama, barmaq əmmə, əmzik atmamaq kimi hallar necə? Bu problemlər vaxtında həllini tapmasa, ciddi psixoloji və fizioloji xəstəliklərə gətirib çıxarır? Soruşarsınız, onların müalicəsi varmı? Bəli, oyun terapiyası. Oyun terapiyası nədir? Oyun terapiyası mühüm şaxəli bir terapiyadır. Bura bir qum terapiyası aiddir, bura rəsim terapiyası aiddir və ümumi oyun terapiyasını nəzərdə tuta bilərik. Sırf oyun terapiyası ilə uşaq oynayaraq öz sıxıntı və içində olan problemləri oyunlarda biruzə verərək onun sıxıntısını nələr olub olmadığını təxmin edirik. Bu sıxıntılarımızı bəzən dost və rəfiqələrimizlə də bölüşürük. Ancaq bunu edərkən əslində çarə axtarırıq. Bəs çarə tapılmırsa? Ola bilsin həyatı ilə bağlı, uşaqları ilə bağlı, işlə bağlı, öz ruhsal durumu ilə bağlı çıxılmaz bir vəziyyətdədir və yaxud da nəyəsə qərar verə bilmir. O zaman uzman psixoterapeutin yanına gəlməlidir ki, o çıxış yolu tapa bilsin. Çıxış yolu tapmaq üçünsə düzgün ünvanı bilmək şərtdir. Səhər işə gedərkən yollarda tıxac yaranır. İş yerində hər kəs gərgindir. Borclular çoxalır. Uşaqların istəkləri bitmir. Bütün bunlar nə dünyanın sonudur, nə də çıxılmaz situasiya. Optimist olaq və hamımıza stressiz həftə sonu arzusu ilə Tural Əhmədli və Vüsal Həkimov. Bax, sizlərə də böyük bir tövsiyə edirik ki, Mədər Hospitala müraciət edən zaman mütləq olaraq Sevinç xanımın qəbuluna yazılasınız, evladlarınızı aparasınız və Gülü xanım bizimlə əlaqə saxlayıb telefon xəttində gözləyir. Buyurun Gülü xanım, biz sizi eşidirik. Sabahınız xeyir. Gülü xanım, sabahınız xeyir. Eşidirsiniz bizi? Alo. Bəli, bəli, biz sizi eşidirik. Necəsiz? Alo. Biz sizi eşidirik Gülü xanım. Buyurun danışın. Sabahınız xeyir. Sabahınız xeyir. Gözəl valla, sizi narahat eləyir bir nənə. Buyurun, eşidirik sizi. Mənim nəvəm, böyük nəvəm, biraz çox əsəbidir, dərsinə diqqətli deyil. Balaca bacısından həmişə koprizniliyə eləyir. Ay Gülü nənə, neçə yaşı var nəvənizin? Hacan? Neçə yaşı var nəvənizin? Səsin çox pis gəlir. Yaşı, yaşı, neçə yaşı var nəvənizin? Hə? Nəvənizin neçə yaşı var Gülü nənə?
yaşı var. 6 yaşı var. Aa, teşekkür ederim. Siz gözleyin o zaman. Nevesinin 6 yaşı var. Bak görürsünüz kaprizleri var. Nene yəqin ki nevesini erken büyüdüb. Olabilir mi bak bu sindrom yoksa? Yenə dediğim kimi orada ikinci uşaq da var. Orada kıskançlıqdan da kaynaklanan bir problem olabilir. Yine aile modelini araştırmak lazımdır. Ailede eğer şiddet varsa, uşaq şiddetli davranış gösterecektir. Ya da heç kəs diqqət ayırma uşaq qalıbdır tək başına. Hı-hı. O artık bilmir axı necə davransın. Ona bir model olacak bir insan olmalıdır. Ve 6 yaş elə dönemdir ki, uşağın cinsiyet kimliyini tam formalaşdığı bir dönemdir. Ve atasından kişi faktorundan rol model aldığı dönemdir. Eğer o yoxdursa, uşaq artık yani oradan buradan geldiği kimi davranışları öğrenip onları da sergileyecektir. Düzgün davranması için, oğlan uşağı için xüsusilə ata modelinin olması vacibdir. Vacibdir. Ve eyni zamanda böyle, bak değerli dinleyiciler, nəzərinizə bir daha çatdırmaq istedim ki, bugün bizimle beraber Medera Hospitalının klinik psixoterapevti, doktor uzmanı Sevinç İsmailova idi ki, Sevinç Hanım Türkiye'nin İstanbul şəhərində klinik psixologiya üzrə bakalar ve magistr pillələrini bitirən ixtisaslı peşəkar həkimdir. Türkiye'de dövlət xəstəxanasında psixolog, özel bağçalarda aile psixoterapevti olarak fəaliyyət göstərir. Eyni zamanda siz Sevinç xanıma bir çox problemlerle bağlı müraciət edə bilərsiniz ki, xüsusilə psixoterapevt tərəfindən uşaq psixoloji problemleri, qorxular, yəni xəyali qorxular, məktəbə və ya bağçaya getməmək kimi yad insanlardan qorxma ünsürü, agresiv davranış problemleri ilə bağlı, diqqət əksikliyi, içinə qapanma və evdən uzaqda danışmamaq sindromu ilə bağlı, uşaq travmaları, yemək problemleri ilə bağlı, bax mənim ən böyük problemimdir, mən mütləq evladımı sizin yanınıza gətirəcəm, yeniyetmə psixoloji problemleri, davranış problemləri, depresiya qorxuları, məktəb problemləri, ailə problemləri, ümumiyyətlə yetişkin psixoterapiya üzrə depresiya, panik atak, yaş, cinsəllə bağlı olan bax reklamı unutmamısınız ki, qadın və oğlan və ya kişi ilə bağlı olaraq bu problemlərə bağlı xüsusilə Sevinç xanıma müraciət edə bilərsiniz ki, bunun üçün Medera Hospital sizin ixtiyarınızdadır. Təşəkkürümü bildirirəm sizə. Təşəkkür çox sağ olun bizimlə bərabər idiniz. Bəli, biz isə reklamları izləyirik. Daha sonra yenidən studiyamızda musiqi qonaqlarımızla bərabərik. Bəli, efirimizi davam elətdirir və bizim qonaqlarımız, əlbəttə ki, musiqili qonaqlarımız artıq studiyamıza təşrif buyurub ki, canlı infalara start verək, verək. Fira, qonağımız var. Fanatlar, hazır olun. Hazır olun. Əbdülxaliq ilə birlikdə özəl bir canlı infalar və daha sonra özəl bir gözəl xanımımız var ki, bu bəylərin yanına bir rəng qatacaq Sevda elə Yəhyəyevanı da dəvət etmişik. Başlayırıq canlı infalardan, daha sonra buradayıq. Elə burada. Buyur. Sen bize tabiat o yananda gel laleler al renge boyanan da gel sevenler atarak kemin taşını görüşüp sevinçle dayanan da gel görüşüp sevinçle dayanan thank you.
Bulaklar sesler suyuna seni. Fesiller en güzel ayına seni. Payızda tarkaman gelen dedine. Cavanlar çağırar toyuna seni. Cavanlar çağırar toyuna seni. Gel bizim dağlara, gör ne gözlendir. Çayları seyreden çağlayıp gelsin. Yürekten keder kovlayıp gelsin. Hey, buradan ayrılan da ağlayıp gelsin. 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 Bizden ayağı kesen güzel, bizden ayağı kesen güzel. Durgen aslanan ayazlana, balan azalan azalana. Aşkinden güzel güzel, aşkinden güzel güzel. Durgen azalan ayazlana, balan azalan azalana. Sen gel azalan azalana, durgen azalan azalana. Yarın azalan azalana, canım nazana nazana. Dur gel nazana nazana, hanım nazana nazana. Yanım nazana nazana, canım nazana nazana. Sənin qədrini bilirəm, sənsiz çətin deyib günləm, sənsiz çətin deyib günləm. Sən gəlməsən özüm gələm, sən gəlməsən özüm gələm. Dur gəl azana nazana, balana azana nazana. Dur gəl azana nazana, balana azana nazana. Dur gəl azana nazana, yarım nazana. Sevinci senin yadigarındır. Yuhu bu kançınavda senin intizarındır. Bu kalbimin sevinci senin yadigarındır. Yuhu bu kançınavda senin intizarındır. Senden dünen habersiz, senden şerkedersiz. Hey, senden dünen habersiz, senden şerkedersiz. Gören değil bu göçen, hansı vakte verinli. Gören göçen halsu mehtemer. Çölüm nermeli neydin, dilim dolu güneş.
məni neydi, dilim dolu ki neydi, öldürdün ağzını məni, hesabda yaxşı şeydi, öldürdün ağzını məni, hesabda yaxşı şeydi. Ay, təşəkkür edirəm, təşəkkür edirəm. Yaxınlaşan mikrofon oradadır. Və biz əlbəttə ki, insaf da yaxşı şeydir deyə və Sevda elə Yəhya evanda studiyamıza dəvət edək. Gəl görə gözəl xanımımız, gəl, gəl, gəl. Bayaqdan gözləyir və deyəsən özəl hiss edib ki, bugün mən məxməri geyinmişəm axı. Sevda da söz verib ki, mənimlə eyni geyinəcək, buyur. Sabahın xeyir, xoş gəlmişsin, sabahın xeyir. Necəsiniz, Cəviçka? Demək ki, efirdə baxdın, gördün, dedin, geyinib gələrəm. Elə oldu. Elə oldu, hə? Elə oldu. Sabahınız xeyir olsun, hamının günü gözəl olsun, uğurlu olsun. Mən düz oturmuşam. Əslində, səhər efirləri olanda səhər oyanıram, yəni düzünü desəm. Hələ televizoru açdım, bir də gördüm ki, məxməri paltarda firamız. Mən də bu paltarı geyinim. Onu qeyd etmək istəyirəm ki, sevda sabahın xeyir. Mən də bütün bizi izləyən hər kəs salamlayıram. 6-cı gün, şənbə gündür. Özüm birdən əhval-ruyan riski belə eləmək istəmədim ki, çünki yavaş-yavaş qalxsın. Amma bu yıl söz vermişsiniz də mənə, slow mahnılar bugün olmayacaq. Olmayacaq, yeni mahnı da olacaq. Hə, sevdim. Hə, sən söz vermirəm. Söz vermirsən, hə? Yaxşı, necə ürəyim istəyir olsun. Keçən həftə Kərim Abbasov gəldi, söz verdi ki, ancaq əyləncə, 4 dənə mahnı ifa etdi, 13-ü ağlamalıydı. Nə yalan? Məni gördüyüm bir dənə buydu, o da bəstəkar mahnısı, ona görə ki, səhər-səhər də əhval-ruyan yavaş-yavaş qalxsın. Bu söz vermişik ki, pozitiv sabah olur. Bəli. Bir də bir şey deyim ki, yeni mahnım hazır olub. Əslində, çoxdan hazırdır. Amma ilk dəfə sizin verilişdə bugün ekskluziv oxuyacaq inşallah. Bəli. O nə təqdimatı? Hansı mahnıdır? Bir danış görək. O yeni mahnıdır. Düzün desəm, heç ad qoymamışıq ha mahnıya. Gün qoyarım. Burada eləyərik də onu. Sən bir dənə sözün, mən də bir sevdan sözünə qoyur. Yeni mahnıla gəlmişəm axı. Eşitdim, dünənlər gördüm, bir ekskluziv gələcək. Gün amma əladır da, yaxşıdır, qəşəngdir. Yaxşıdır. Mənki amma biraz meyxana templi bir mahnıdır. Musiqisi bizim dostumuz Elvin Əhmədindir. Belə deyək də, qana işləyəcək də. Hə, sözləri də şairin meyxana ustası Mir Vüqarındır. Dayı bacı oğlu. Mövzusudur. Bibi var, əmi var. Bəli, yəni dayı yoxdur. Uğurlu olsun, qəli. Sağ ol. Dayı nəyə görə? Dayı bacı oğlu mövzusu gəlməmişdir. Ay, sağ ol. Çünki, amma uşaqlıqdan demiş ki, iqid dayısına oxşar, bacı oğlu məsələsi oluraq həmişə. İnşallah qulaq asarsın da. Nə demək istəyirsən sən? Vay, vay. Onda demək, mənim oğlanlarım artıq dayıları gələndə onlar üçün mahnı oxuyacaqlar. 100 var. Mənim mahnım lirika deyil, onu deyim. Orta tempdədir. Yəni, rahat ol. Rahat. Bəlkə, belə sənin ekskluzivindən başlayaq indi. Necə düşünürsün? Yoxsa onu sizinlə verilişin son dəqiqələrini verəsən? Yox, ikinci eləyək də onu. İkinci eləyək. Onda dəyərli redaktorumuz icazə versə, bəlkə Sevanın birinci mahnısını da ifa eləyək. Niyə? Çünki Əbdülxaliq oxudu, bir sözü verir xanımımıza, özəl xanımımıza. Çox sağ ol. Gözəl xanımın düz mərkəzində yerləşmişəm. Arzu düz ürəyində. Xoş. Arzu sürəyində iki dənə məxməri özə giyinib, dost-dosta təngələr, bəli. Türk mahnısıdır, türklərdən aldığım mahnıdır, ən son ifa etdiyim mahnıdır, hədi oradan. Çox sağ ol, onu ifa edəcəm. Yəni, təmpli mahnıdır. O zaman səs rejissorumuz hazırsınızsa, Seva mahnısı hazırsa, başlayaq. Buyurun. Aşkmış hadi oradan hepsi palavra Gönül bu söz dinlemez ama aptal değiliz ya İhaneti giymişsin üzerine yakmışsın yalancı Ateşinle aşkın gözü kör sanmışsın ama çok yanılmışsın Artık yabancısın Benim için
için sonu belli çoktan. Hikayemizin hiçbir şey kalmadı aramızda acıdan başka. Sevgiymiş aşkmış hadi oradan, hepsi palavra. Gönül bu söz dinlemez ama aptal değiliz ya. İhaneti giymişsin üzerine yakmışsın yalancı. Ateşinle aşkın gözü kör sanmışsın ama çok yanılmışsın. Artık yabancısın benim için sonu belli çoktan. Hikayemizin hiçbir şey kalmadı aramızda acıdan başka. Oba! Ateşinle aşkın gözü kör sanmışsın ama çok yanılmışsın. Artık yabancısın benim için sonu belli çoktan. Hikayemizin hiçbir şey kalmadı aramızda acıdan başka. Baba. Yeni düetin deyirsən artıq qədəmləri atıldı. Sağ ol Xalid, çox sağ ol, təşəkkür edirəm. Nəzərdə tutmamısınız düeti, başlamamısınız? Mən çox qəşəmam. Keçin dəfə hansı bir efirlərimizdə eşitdi, çox xoşuma gəldi. Bir də onu sənə təbrik edirəm, o serial əla alınır. Doğrudan. Valla. Bilirəm, aktrisa kimi çəkili gələcəkdim, amma sən məni qabaqladın. Aktrisa kimi artıq fəaliyyətə sevə başlayıb. İndi bizim bir oyunumuz olacaq, tapmaca oyunu. Bilmən, məlumatınız var yoxsa yox. Orada sizin aktyor bacarıqlarınız tələb olunacaq. Mən üçlü sövdə profesional, çox peşəkar aktrisadır. Yox, hələ yox, amma çox sağ ol. Bəyənən dostlarıma təşəkkür edirəm. Doğrudan bu məni sevindirir. Yəni ki, çox sağ ol, Xalid. İnşallah görüm, alınacaq yoxsa yox. Xalid, sən gəl zəhmət olmasa mənim məkanımda əyləş, belə deyək, bu yaşıl kreslomuzda. Demək, baxmır səhnə, sən bura baxmırsan səhnəmizə. Bə, baxmıram. Baxmırsan. Və burada söz yazacağım. Bax, o sözü yazım da Xalid. Əminəm ki, inciməzsən də Əbdül sözünü yazmasan, düzdürmü? O fərq yoxdur, ya, sən yaz. Hədə, əsas necə istəyən? Demək, Sevicqa, sən danışmadan sözləri başa salmalısın. Sakitcə, lal dinməz. Və görək, başa düşəcək yoxsa... Bu dərs ilə mən keçməmişəm, orada. İndi baxaq da. Danışmadan başa sal, baxma, çıxalıq eləmə. Bu dərs ilə doğrudan keçməmişəm. Sən mikrofon qoya bilərsən yeri, mikrofon sənə lazım. Sən yox, səndə qalsın, sən başa sal. Başa sal görə bu nədir? İstə ayaq üstə dur, istə əyləş, istəyin necədir? Yox, mən özüm üçün. Rahat başa sala biləcəksən. Hə. Ya. Görək. Başla. Düymə. Vah, məhdudiyyəti var bu arada, deyin biləsin. Sancaq. Afərin. Görsə sən də deyirsən, bilməyəcək. Biraz o yana keçdim, amma baxma. Süpürgə. Süpürgə yoxsa ardı da var, ardı da var. Yeri süpürsən, sən süpürsən, xətən gəzlə. Düz demişdin, he? Süpürgə, sən yeri süpürsən, mən yeri süpürürəm. Süpürənə nə deyirlər? Təmizləyirəm. Yeri süpürənə nə deyirlər? Süpürgəçi. Süpürgəçi. Aferin. Fərqi çoxdur. Buyur. Sağ ol, sevdur. Hada. Yumurta, göğərçin, quş. Sonra? Sonra nə var? Sərçə. Sərçə, aferin. İndi cəld yerimizi dəyişirsiniz. Aferin sənə. Sən bu yəni belə mənə başlayacaq. Neçə aldım, neçə aldım? Aktorun bacardın əyaladın. Doğrudan. Yaxın sən seriyalı çəkilə. İndi görə Əbdül Xalik necə eləyəcək, başa sala biləcək, sən yoxsa yox. Sən əyləş, sən Kainlə birlikdə gəl əyləş. Sözləri Əbdül Xalik sənə verirəm, amma sən əlbəttə çox sevəyə. Danışmadan başa salmalısan ki, bu nədir?
Elə başa sal ki, başa düşün. Bomba. Elə başa saldı ki. Baxma, baxma. Yox, baxmıram mən. Corab. Aferin. Corab. Bunu da başa salmalısın. Rahat sözlər vermişim sizə bugün. Xəncər. So? Bəli. Sınaqdan uğurla çıxdılar. Bax, əminəm ki, birlikdə duetə də yaxşı başlaya bilərsiniz. Sınaqdan İnşallah. Uğurla çıxdığın üçün canlı ifa gəlsin. Gəlsin. Mən istəyirəm ki... Nə istəyirsən? İstədiyi və yaya keçir. Bizim o dostumuz Mir Vüqarı dəvət edək. Dəvət edək, birlikdə ifa. Yaxşı bir maraqlı bir... Hə, maraqlı bir bizim hər kəsə, yəni hər şey bir maraqlı bir proqram hazırlamışıq ki... Hı-hı. Onu təqdim edək, sonra onu danışarıq. Buyur. Onda siz səhnədə öz yerinizi alın. Biz də Seva ilə baxaq, sizə azar keçdi edək. Radyoda dinləmişəm Seva, bu arada oyun çıxartıblar. Bax, sözünə sizin mənasını deyim sənə. Gəlsin görək. Deyin görək, nə dediniz? Bakı əziz şəhər mehribandı yar Sinəmdə boyatıl oldum bəxtiyar Sən deyil keşkimin yadigarı var Sən mənim söhbətim, şərəfim, şöhrətim Tükənməz dövlətim, əzizim sən Bakı mənim söhbətim, şərəfim, şöhrətim Tükənməz dövlətim, əzizim sən Gözəl Bakı, gözəl Bakı Bakı, canay Bakı, can Bakı Canımı verirəm sənə qurban Bakı Sən ki küləylər şəhərim sən mənim Dalğalanırsan xəzərim sən mənim Çıx Bakını gör bu qız qalasından Razı qalarsan onun havasından Gəlirəm xəzəri yara yara Zəhməti nur verir bu diyara Gəlirəm xəzəri yara yara Zəhməti nur verir bu diyaram Sənsən ürəyim, heç kim diləyim Sənsən ürəyim, heç kim diləyim Sən, sənsən, sənsən xəzər mənim ürəyimdə Sənsən, sənsən əzəl mənim ürəyimdə Sən, ay sənsən Sənsən xəzər mənim ürəyimdə sənsən Sənsən xəzər mənim ürəyimdə ürəyimdə sən Balam ürəyimdə sən ürəyimdə sən Balam ürəyimdə sən Xəzər kanalı günü gündən ucaldı Aparıcımız Firə xanıma halaldı Xalid ilə Sevda xanım xoş gəlib Xəzər kanalı qonağı sevən kanaldı Xalid ilə Sevda xanım xoş gəlib Xəzər kanalı qonağı sevən kanaldı Bağçanın şöhrətimiz sən salıb hər yana İşimiz zəhmətimiz düşmüşdür dansana Yığılıb dostlar Azərbaycana Yığılıb dostlar Azərbaycana Gəl səni gözləyir bu bağlar gəl Üzümü dərmişəm Yolunu gözlərəm, ey yar gəl Gəl səni gözləyir bu bağlar gəl Üzümü dərmişəm, ey didar gəl Yolunu gözlərəm, ey yar gəl Unutmar Uşşa yaylağımızı Qaytararıq özümüzə torpağımızı Düşmanı məhv eyliyəri vaxt gələr Azad eyliyəri Qarabağımızı Düşmanı məhv eyliyəri vaxt gələr Azad eyliyəri Qarabağımızı Hay bizimdi, bizimdi Şuşa laçın bizimdi Bizimdi, bizimdi Füzuli də bizimdi Bizimdi, bizimdi Kəlbəcər də bizimdi Bizimdi, bizimdi Qarabağımızı
şimdi. Hey! Yanlılar, astara masallı lənkaranlılar Ölənə qədər fəxr edəcəm sizinlə Canlan əzi canım dişirvanlılar Ölənə qədər fəxr edəcəm sizinlə Canlan əzi canım dişirvanlılar Balıxanı, balıxanıdan zabratımızdan deyək Lonxanı da yayda gedək dincəli Nərdaranda maşdağa bilgəhdə var 32 kəndə Allah olsun kömək Maşdağa da nərdaran bilgəhdə var 32 kəndə Allah olsun kömək Qatmamışam haram mı? Tovuzdular qəbul edər karam mı? Tovuzdular qəbul edər kalam mı? Ay operator məni bir çəkinə Mən tovuza göndərirəm salam mı? Aşıq bir dənə yanıq kərəmi çalginə Bir də tovuza göndərirəm salam mı? Sağ olsun sanın Qardaşım neyin ki Tovuz gözəldi Hər yeri cənnətdir Azərbaycanın Qardaşım neyin ki Tovuz gözəldi Hər yeri cənnətdir Azərbaycanın Sən Azərbaycanım Yurdum yuvam məskənim Sən Azərbaycanım Hanam doğma Vətənim sən Azərbaycanım Yurdum yuvam məskənim Sən Azərbaycanım Hanam doğma Vətənim sən Azərbaycanım Yurdum yuvam məskənim Sən Azərbaycanım Hanam doğma Vətənim sən Azərbaycanım Ay Azərbaycan
canım, sənə qurban olum hər bir qarışına, hər bir torpağına və xüsusilə də buradan bizim dəyərli meyxanaçımız Mir Vüqara dərin təşəkkürümü bildirmək istəyirəm ki, ifamıza özəlliyi qatdı. Və əlbəttə reklamı unutmamısınız ki? Xeyr, Azər, heç reklamı unudaram. Dostlarıma təşəkkür etmək istəyirəm ki, bax burada Medera Hospitala sizi dəvət edirəm ki, üst tutasınız. Çünki Medera Hospitalında yeganə xanım plastik cərrah var ki, Günel Bayramlının qəbuluna yazıla bilərsiniz ki, eyni zamanda Günel xanım da üz gərməsi, rinoplastika, göz qapağı estetikası, södvəzi estetikası, abnoplastika, liposaksiya, qod bul nahiyəsi estetikası, boyun dərisinin plastikası və s. bu kimi əməliyyatları uğurla həyata keçirən bizim plastik cərrahdır ki, durmadan indidən qeydiyyatdan keçin ki, daha sonra Günel xanımı yerində gedib yaxalamış ola biləsiniz. Medera Hospitalın plastik cərrahı Dr. Günel Bayramlı tərəfindən üz göz qapağı estetikası, boyun, qol, bud nahiyəsinin estetikası, rinoplastika, mamoplastika, abdominoplastika, liposaksiya və s. əməliyyatlar həyata keçirilir. Medera, tibbdə yeni era. Və əlbəttə ki, dəyərli dostumuz Saloğluya təşəkkür etmək istəyirəm ki, dostlar, necə əyləşmişsiniz? Oturacaqlarınız rahatdır? Onu demək istəyirdim, çox rahatdır, çox qəşəkdir. Bax, rəngləri də, modelləri də özdə. Bir portativliyim də var, qonağınızın sayı artdı. Bax, bunu bu cür etməklə görürsünüz. Artıq iki nəfər rahatlıqla əyləşdirilir. Təsəvvür edin ki, bir divanda rahatlıqla 4 nəfər insan əyləşə bilər ki, bax, bu portativliyi də bizə əlbəttə ki, dəyərli dostumuz Saloğlu bəxş edir. Dostumuz Teodor Aleksandr haqqında sizə danışmaq istəyirəm ki, fərqliliyi, özəlliyi hiss etmək istəyirsinizsə, o zaman əsl Amerika brendi olan Teodor Aleksandr'ı sizə dəvət edirəm ki, ünvan Akademik Həsən Əliyev küçəsində 110-cu ünvanında yerləşir. Çox özəl bir məkandır ki, sırf Amerikadan gətirilmiş brendlərdir ki, sizlərə təqdim olunacaq ki, bir sözlə özəlliyi sevən ünvanı əlbəttə ki, Teodor Aleksandr'ı tutacaq. Bilirəm ki, söhbət elə rahatçılıqdan danışırıb biz tutmuşkən, bilirəm hər birinizin maşını var, amma maşın olmayanda mənim də maşınım var. Bəzən olur ki, efirə gecikirəm, gecikən ərəfədə həmin dəqiqə 91-11-ə zəng edirəm sürücülərimizə. Çünki əgər hansısa bir yerə gedirəmsə, düşünürəm ki, maşını park etməyə vaxt aparacaq. Ekonom taksi gəlir, çox ucuz qiymətə gəlir, yəni sözün əsl mənasında. Hətta düşünürsən ki, aman Allah, nə ucuz, heç görürsən, bunlar bu benzinin məsrəfi edirmi səni aparıb gətirmək? Zəng edirsən, özləri sənə qayıdır, heç konturda demək olar ki, israf etmirsən. Bundan özəl ekonom taksi ola bilər. Heç vaxt. 91-11. 91-11. Necat hər yaz. 91-11 yazın və hər kəsə tövsiyə edirik. Təşəkkürlərdən söhbət düşmüşkən bilirəm ki, bizim dəyərli informasiya dəstəkçimiz var ki, heç vaxt siz onlarda inciyə bilməzsiniz. Trendaz, Millaz və Dayaz saytları. Azərbaycanda bəli, bir nömrəli saytdır ki, digər saytlar inciməsin. Amma bu saytlar həmin dəqiqə hansısa bir məlumat yazırsa, mütləq olaraq onu dəqiqləşdirmiş yazır. Özdə burada pulla yazılan, kimisə sifarişlə yazılan məlumatlar yoxdur. Hətta bizim verilişə təşkilatı dəstək durduqdan sonra sevindik ki, hər verilişə təşkilatı dəstək etmir, ha. Yalnız və yalnız bizi seçib və buna görə də biz onlara təşəkkürümüzü bildiririk. Bəlkəm, sən də təşəkkür edirsən təşəkkürlərim var. Mən ilk öncə bax, bu gördüyünüz 2, 4, 6, 7 nəfər. O şəməl, bir ikisi yoxdur burada. Mən təşəkkürümü bildirəm. Sər-sər, hər zaman mənim əziyyətimi çəkirlər. Sağ olun, dostlar. Elşən mənim musiqi rəhbərimdir. Elşən piyanist. Möhbandır, Fuatdır, Raqubdur, Arifdir, Muraddır. Hər birinizə ayrı-ayrı təşəkkürümü bildirəm. Bir də Təbriz. Xəzər səs rejissoru. Və eyni zamanda hazır olun. Aha. Biz hazırıq. Biz hazırıq. Sevda, səs adamı qorxuzur. Belə danışırsan bir də görürsən orada. Bu Azərimizdir bizim. Deyirsən görən nədir? Azər demək istəyir ki, Seva, sənin hər hansı ekskluzivin gəlməlidir. Ha? Ekskluzivin gəlməlidir. Gəlib. Azər bizi hardansa izləyir. Ekskluzivim gəlməyib. Gəlib. Mahnı gətirmişəm sizə. Hə, musiqi
Tural və Toğrul qardaşlarına aiddir, sözlər də ona aiddir. Aranjman Elvi Musayev ilk dəfə, amma səs verin də. Yenə baxıram küçəyə, səni gəzirəm. Neçə gün olub görmürəm, amma dözürəm. Sənə dediyim acısı silərimi unut. Bu sözümü də dinlə, səni sevirəm. Bəhanələr söylə mənə. Bəyəndi. Xeyirli olsun. Çox sağ olun. Xeyirli uğurlu olsun. Çox təşəkkür edirəm. Qəlbə də yatıb bu arada. Bu mahnı. Fikir verirsən. Hə, çox bəyəndi. Belə, məsələn, kamera qarşısında belə çox deyil. İndi artıq aktyorluqdan sonra bilmirəm nədir. Aktyorluq eləyir. Artıq kameralarla oynayır. Kameralara baxır. Onda da bütün gün kamera görür. Hər gün çəklişdə axı. Doğrudan da bu teleserial, yəni mənim üçün böyük təcrübə oldu. Həqiqətən. Ona görə təşəkkür edirəm bütün bizim kollektivimizə orada çalışan. Çox sağ olsunlar. Yəni çox gözəl kollektivimiz var. Onlarla işləmək gözəldir. Əsas bir sən çox üzr istəyirəm Sevdanın obrazı özünü verə biliblər. Yəni ola bilər ki, yəni Sevda məsələn xarakterdə hardasa orada təmkinlidir də, yəni sakitdir, yəni müəyyən şeylər var ki, Sevdan bir neçə illər biz
dostluğumuz var, yani tanıyırıq birbirimizi. Yani sözümün canı ondadır ki, mən çox xoşuma geldi açıqda. Sözümün canı biz Sevanın müğənnik bitirməyəcək ki. Yox, yox. Yox, bu mənim, yəni ki, mən istədim ki, yaradıcılığımda çünki belə bir çıxa bilmir bu arada, onun qəbuluna yazdım. Bəlkə mən artıq bir ayda qeydiyyata durmuşam orada ki, mən qəbuluna yazdım. Çünki nə İnanın ki, mən özüm-özümü də axtarıram, seriala görə tapamıram. Görürsün. Tək uğurlarınız bol olsun, söhnəsin mənası. Sənə uğurlar arzu eləm, Sevan. Doğrudan çox sevirəm səni. Bayağı yaxşı bir söz dedin ki, mahnı geyir ki, deyir burada. Biz çalışırıq ki, Oyan Azərbaycanda elə bir səmimi aura yaradaq ki, ortam yaradaq ki, gələnlər darıxmasın. Mən onu demək istəyirdim Firada, oradan elə verilişlər var ki, yəni orada sadəcə saatin bitməyini gözləyirsən ki, gedəsən. Amma həqiqətən də belə demək olmasın. Mən özümü çox rahat hiss elədim. O sənin aurandır. Həqiqətən. İndi bəlkə də bir yarım saatdan sonra bəlkə də tez veriliş bitəcək, amma onu gözləmirsən. Yəni veriliş çox gözəl keçir. Xəbəriniz var ki, biz adam özünü rahat hiss edir. Elə bir evdə. Yəni hələ var bir neçə dəqiqə. Sənin sonda ifava yer verəcəyəm. Mən bir söz deyim ki, biz keçən vaxt Fira ilə radioda qonaq olanda bu həmin heyət musiqiçilərə mən hepsinin insanlar nə dedi ki, siz orada neyinir? Yəni o qədər yəni müsbət aura ötürür radiodan ki, o yəni çox vacibdir. Çox vacibdir. Bizim müsbət aura aparatımız var, qoşuruq və onu xoda salırıq. Çünki maşallah kollektiv əsas odur ki, yaxşıdır. Maşallah, bəli. Hər kəsə təşəkkürümüzü bildirirəm. Həm öz adına, həm də Sevzanın adından fərq eləməz. Yəni ki, aura çox gözəldir. Əmin edirəm ki, sizlər də xoşuna gəldi. Bax, bugün dəyərli dostumuz Edelweiss də bizə özəl gül çələngi göndərib. Edelweiss sağ olsun. Bizə dəyərli dostumuz Sevicik üçün göndərib. Çünki xanımlar gəlir, biz xanımlara güllər ispanaj edirik. Bəylərə nadir hallar. Sağ olsun, mən gedəndə hər dəfə mənə hörmət edirlər Edelweiss. Sağ olsunlar, buradan salamlayıram. Əslində nəzərə alsaq ki, xanım özü güldü və bəy əfəndimiz gələn zaman əlində özü iki çələklə gəlmədi. Amma əslində mən Edelweiss-ə demişdim, hələ demişdim Edelweiss-ə göndərərsən mənim adımla. Güyada. Əslində ki, eksklüzivlə gəlib, özəl bir mahnı ilə gəlib. Əslində bu gülü mən göndərmişim. Ekskluzivin gelsin. Gelsin. Musiqisi Elvin Əhməd, sözleri Mirvuqarın. Aranjmana göre mən ilkin kardeşimize teşekkürümü bildirirəm. Valihoğluna. Dayı Bacıoğlu. Yeni bir mövzu atır. Bugündən hə, mövzu gəlir. Papam icazə vermir, gəlmişdi. Olaraq həmən də həmişə. İndi dayı Bacıoğlu gəlir. Gəl uzatmadan mövzuya keç, amma mən də deyim ki, bax bu mövzunu ilk öncə Əbdülxalid gətirdi. Bundan sonra kimlər nə yazdı, yalandır. Sizinlə isə sağollaşıram ki, çünki sabahları yenidən gələcəm. Veriliş artıq bitdi, bəli. Mən də deyim ki, yarım saat bütün Azərbaycana Oyan Azərbaycan deyəcəm, elə Xəzər TV-dən. İndi isə dayı bacı. Sevad, təşəkkürün varsa buyur elə. Mən sizə təşəkkür edirəm. Xəzər televiziyamıza, burada işləyən bütün kolleksivimizə. Valla mən elə bilirəm ki, bir yarım saatdə varımızdı vaxtımız. Tamaşaçılara çox sağ ol deyirəm. Hamımıza uğurlar. Uğurlar. Sağ olun. Başladık. Sağlığında bil dayının qədrini, səni yaşadan döynən ürəkdir dayı. Hörmətini saxla istə xətrini, çünki dar günündə köməkdir dayı. Hörmət etməyən kəslərə hörmət olmur. Bizə dolan gələndə dayım uşaq kimi sevinirəm. Zülmət olan yerdə mənim gözümdə zülmət olmur. Sağlığında bil dayının qədrini, sən yaşadan döynən ürəkdir dayı. Hörmətini saxla istə xətrini, çünki dar günündə köməkdir dayı. Sağlığında bil dayının qədrini, sən yaşanan döynən ürəkdir dayı. Hörmətini saxla istə xətrini, çünki dar günündə köməkdir dayı.
səs sanardı aləmə İstəyirdi ki, bacoğlu toyda batmasın qəmə Dayı bacoğlunun toyunda səs sanardı aləmə İstəyirdi ki, bacoğlu toyda batmasın qəmə Bacoğlu yürərək sevəyi bunları oynayardı Bəy abası, xanavası, heyvan gülü tərəkəmə Toplaşardı uşaqlar Bak gələcək çoxu deyəcək Dayımız olub qamaqlar Day qonaq gələndə başına Toplaşardı uşaqlar Sağlığına qədr ediriz Bir məlik dayları Nevdə çınaq yanmasa Zülmətdə qalar otaqlar Sağlığında bir dayının qədrini Sən yaşadan döynən ürəkdir dayı Hörmətini saxla istə xətrini Çünki dar günündə köməkdir dayı Sağlığında bir dayının qədrini Sən yaşadan döynən ürəkdir dayı Hörmətini saxla istə xətrini Çünki dar günündə köməkdir dayı Sağlığında bir dayının qədrini Sən yaşadan döynən ürəkdir dayı Hörmətini saxla istə xətrini Çünki dar günündə köməkdir dayı